Sabahınız xeyir, hörmətli xanımlar, cənablar, Gənclər Təşkilatının rəhbərləri, mühasibləri, üzvləri. Biz adəti dövlət qurumları ilə ənənəvi görüşlərimizi davam etdiririk. Bu günləri sizinlə görüşə biz Maliyyə Nazirliyinin eksperti Sevinç xanımı dəvət etmişik. Bilirsiniz ki, keçən ilin sonunda Vergilər Nazirliyi bir sıra dəyişikliklərlə qanunvericilikdə dəyişiklik etmişdi və biz ayın 8-i Vergilər Nazirliyinin nümayəndəsinizlə görüş keçirdik və 5 il ərzində sizinlə iş zamanı biz sırf maliyyə sistemində bəzi mübahisəli məsələlər də ortaya çıxmışdı. Sonradan bəziləri həll oldu, bəziləri də hələ də qalmaqdadır. Ona görə biz düşündük ki, adiyyəti qurumlarla görüşləri sizinlə təşkil edək və sizi maraqlandıran sualları Sevinç xanıma yönəldə bilərsiniz. Həmçinin qeyd etdiyim kimi, burada bizdə Müşahidə Şurasının üzvü, İctimai Şuranın sədri Nürəddin müəllim, İrəli Təşkilatının rəhbəri Rəssam müəllim, bizim mühasibatlıq Elmar müəllim və Şəfəq xanım, həmçinin sektor müdürümüz, hansı ki təsviri hesabat və maliyyə hesabatı ilə üst-üstə düşür, bəzən üst-üstə çıxmış sektor müdürü Orxan müəllim və Nazirliyin Gənclər Təşkilatları İş sektor müdürü Fuad müəllim də iştirak edir. Sevinç xanım, ilk olaraq sizə sözü verim. Siz qısa olaraq qeyri-hökumət təşkilatları ilə maliyyə sistemi haqqında danışın, sonra yəqin ki... Hamınızı salamlayıram. Mən Maliyyə Nazirliyinin nümayəndəsi olaraq maliyyə xidmətləri üzrə siyasət şöbəsində işləyirəm və yəqin ki, çoxlarınız burada qeyri-hökumət təşkilatının mühasibləri, ya sədrləri də qeyabi də olsa, bəzilərindən əyani, bəzilərinizdən qeyabi tanışıq və illik maliyyə hesabatlarının, yəni ən çox bir mənim, yəni sizdən təməsdə olacağım, bugün sual-cavab əsasında söhbətimizin qurulacağı bizdə hesabat məsələlərindəki problemlər olacaq. Maliyyə hesabatlarında, yəni bir neçə il bundan qabaq, 2009-cu ildə bizdə hesabatlıq başlayıb, 2009-cu ildən bura artıq, bugün biz 2017-ci ildəyik, 2016-cı ilin artıq hesabatlarını qəbul edirik. Əvvəlki illərə nisbətən bizdə hesabatlılıqda çox böyük irəliləyişlər vardır. Təbii ki, artıq siz də təcrübəniz artıb. Biz də elektron hesabata keçəndən sonra daha çox, yəni nəticələr əldə eləmişik. Amma yenə olur, yenə olur ki, hansısa təşkilatlarda müəyyən çətinlikləri yenə yaşamaqda oluruq və hesabatları araşdıran zaman indi işin gedişatında, yəni öncədən sizi yükləmək istəmirəm tədbirin əvvəlindən, o yaşanan problemlərdən də sizi tanış edəcəm ki, hansı biz mühasiblərdən, sizin xidmət göstərdiyiniz, sizin üçün xidmət göstərən mühasiblər hansı, yəni çətinlikləri yaradır bizim qarşımızda. Bunların hamısını sizə yəni çatdıracağım. Sizin də nə kimi sual olsa hesabatlıqdan bağlı, yəni qeyri-hökumət təşkilatlarının, yəni mənim məşğul olduğum sahələ təbii ki, cavablandırmağa hazıram. Sabahınız xeyir. Ramil Əliyev, Kompüter Onların Milli Assosiasiyası. Sevinç xanım, ən əsas bir sualım var, sizə müraciət edəcəm. Deməli, ötən ilinin bu ildə dəyişikliklər varmı elektron formada, hesabatda? Yox, elektron formada keçən il artıq qəbul olunub. İlk dəfə biz keçən il 2016-cı ildə qəbul elədik. Tərkibində heç bir dəyişiklik yoxdur. Olduğu kimi qalır. Sadəcə bir dənə, bax elə elektron hesabatdan sual verdiniz, yadıma düşmüşkən deyim. Deməli, təşkilatların, qeyri-hökumət təşkilatı aydındır ki, əksəriyyətinin daimi mühasibi olmur. Ona görə də kimlərəsə müraciət olunur. Xidmət göstərən təşkilatlara, ya fərdi sahibkar kimi fəaliyyət göstərən mühasiblərə və onlar təşkilatın adından çıxış eləyərək bizdən 2016-cı ildə kod parol almışdılar. Bu il hələ indi başlayıb, yəni hesabat dövrü indi başlayıb, hələ birinci ay gedib qabaqda, yəni hesabatları çoxsu saxlayır sonuncu aya, mart ayına və ən sonuncu günlərə, yəni bu problemlərdən biridir. Və hamı keçən il aldığı kod parolu nədənsə, bax belə bir məsuliyyətsizlik yaşanır, kod parolların
əksəriyyəti unudur. Zənglər gəlir, artıq kodumuzu unutmuşuq, parolumuzu unutmuşuq. Bu qəribə bir şeydir ki, hansı ki kod, parollar sizin bizə verdiyiniz qeyddən keçən zaman bizə verdiyiniz e-mail ünvanına göndərilib. Mən hardasa bunu sizə deməkdən nədir? Bizə çətin deyil. Biz onu bərpa edirik, suallarınıza cavab veririk. Mənim çəkinəcəyim nədir? Olur ki, təşkilat rəhbərinin xəbəri olmadan keçən il bir xidmət göstərənə verib, onunla müqavilə bağlayıb, bu il başqasından, amma o kod parolları əllərdə gəzməsin. Yəni, onlar ondan sui-istifadə eləməsinlər. Biraz orada nəzarəti gücləndirin və mütləq də kimsə sizin üçün hesabat hazırlamış olanda mütləq onu bildirişini də istəyin və nüsxəsini də götürün, yəni çapa verin, özünüzdə saxlayın ki, o nəzarəti güclü saxlayın. Yəni, xidmət göstərənlərə həm etibar edin, hardasa da, amma biraz özünüzü də müdafiə edin. Sabahınız xeyir. Orxan Yusifov. Mən heç bir açıqı təşkilatı təmsil etmirəm, amma özüm sırf professional mühasib kimi özüm konsultasiya bir fəaliyyəti ilə məşğul oluram, hələlik fərdi sahibkar olaraq. İki sualım var sizə. Birinci, bu təqdim olunan, hazırlanan standartlar, maliyyə hesabatları hansı standartlar üzrə hazırlanır? Yəni, bir var, məsələn, bildiyimiz beynəlxalq standartlar, IFRS deyirik, onun əsasında hazırlanmış yerli mühasibat üçotu standartları var. Bunu dəqiqləşdirmək istəyərdim ki, hansı standartlara uyğun hazırlanıb təşkilatlara təqdim edirlər bu hesabatları. Və ikinci sualım isə, elə sırf bu mühasibat xidməti ilə əlaqəlidir ki, məsələn, əgər bayaq siz qeyd elədiniz, Semiş xanım, ki, bəs ehtiyac olanda bəzən kənardan mühasibat xidmətləri tapılır. Bunun üçün, yəni, hər hansı bir xidmət və ya portal varmı ki, məsələn, ora müraciət edirlər və yaxud da, məsələn, necə tapılırlar kənar mühasibləri? Bu barədə həm düşünürəm ki, təşkilatlar üçün, ehtiyac olanlar üçün məlumat faydalı ola bilər. Təşəkkür edirəm. Deməli, maliyyə hesabatları, sizin bugün tərtib elədiyiniz hesabatların əsasında nələr durur? Bəli, əsasında mühasibat üçotu qanunundan irəli gəlir və beynəlxalq maliyyə hesabatları standartlarından, qeyri-hökumət təşkilatları üçün mövcud olan standartlardan irəli gəlir. Amma bildiyiniz kimi, biz 2015-ci ildə, yəni QHT-lərin çoxsaylı o müraciətlərini nəzərə alaraq, biz təkliflər hazırladıq və həmin hesabatları biraz yəni sadələşdirdik. Sadələşdirən zaman yəni mühasiblərin içində, yəni professional qurumların içində belə bir söhbət gedirdi ki, biz yəni bunu sadələşdirdikcəm biraz standartlardan kənarlaşırıq. Amma daha çox yəni bu məqamda qeyri-hökumət təşkilatlarının, onların mühasiblərinin bu sahədə çox böyük professional səviyyədə olmamaqlarını nəzərə alaraq çox yüngülləşdirdik. Amma əsasında standartlar durur. Qeyri-hökumətlər, yəni ingilis dilində bizdə var İPSAS deyilən, yəni ictimai qurumlar üçün hazırlanmış standartlar var. Onun əsasında da biz qeyri-hökumət təşkilatları üçün milli standartlar mövcuddur. Milli standartlar bunun əsasında durur. Amma çox şeyləri orada, yəni çox punktları biz standartların tələbindən bir az kənarlaşıb sizi nəzərə alaraq, sizin zəhmətinizi nəzərə alaraq, yəni QHT mühasiblərinin olmamasını nəzərə alaraq yüngülləşdirməyə aparmışıq və içində çoxlu-çoxlu açıqlamalar vermişik ki, təşkilat tutaq ki, deyəndə qeyri-kommersiya gəliri onu bir ifadə ilə başa düşməli idi, görürdü, çətinlik çəkir və sualları çox verir telefonda. Biz artıq onun için də açmışıq ki, yəni bilsin, konkret bu forma 2-ni baxmış olsanız gəlir və xərcləri, yəni maliyyə nəticələri haqqında hesabata görəcəksiniz ki, ayrıca yəni, mühasib olmayan hər bəzi halda sədr özü də açır, o hesabatı doldura bilir. Çünki yazılıb, bu iyanə gəliri alıbsa, iyanə gəliri qarşısında, qrant gəliri alıbsa, üzvlük haqqı alıbsa, onun qarşısında ya dövlət büdcəsindən vəsait alıbsa,
bəzən onları bizim bu fondlar ki, büdcədən maliyyələşən, onlardan çaşdırırlar. Yəni, bunu qətiyyən bir-birinə qarışdırmaq lazım deyil. QHT-lərə dəstək şurasından vəsait alınanda bu qrantdır. Gənclər fondundan vəsait alınanda bunlar qrantdır. Baxmayaraq ki, bu qurumları özü-özlüyündə büdcədən maliyyələşir. Büdcədən vəsait alan bizdə qeyri-hökumət təşkilatları var, bir neçə qeyri, yəni müəyyən ittifaqlar var ki, onlar dotasiyalar alırlar. Büdcədən vəsait sırf onlar üçün nəzərdə tutulub. Yəni, şuradan alınan vəsaiti, büdcə vəsaitinin qarşısında yenə də yəni, belə qüsurlara yol verilir. Onda biz zəngləşib deyirik ki, yəni, aradan qaldırırıq. Yəni, standart mütləq, standart əsasında var, amma standartdan irəli gələn tələbləri nəzərə alaraq yüngülləşdirilmiş formasını sizin üçün hazırlamışıq. O ki, qaldı qurumları yox, Maliyyə Nazirliyi heç bir qurum yaratmayıb. Yəni ki, bu qeyri-hükumət təşkilatlarının hesabatlarının hazırlanması üçün digər var o təqdim vergilər nazirliyi üzrün hesabatların qəbulunda kömək var. Bizdə Maliyyə Nazirliyində yoxdur. No, biz yetərincə özümüz ilk illərdə dəvət edib sizi kim yəni zəhv vurub kömək istəyibsə dəvət alınmışsınız QHT-lər neçə illərdir də baxın 2009-cu ildən bura kimidir. Çoxlarınız bəlkə də bizdə olub, çoxlarınızın hesabatlarına kömək olunub, dəstək olunub. Yəni, artıq hesab edirik ki, biz sizi relsə qoymuşuq. O ki, var indi bugün fəaliyyət göstərən qurumlar, Orxan, bilmirəm siz o Orxansız yoxsa yox, mən hansısa bir Orxanla da telefonla danışıram, bir xidmət göstərən bir təşkilat kimi ona da müəyyən, o Orxana müəyyən iradlarımı tutmuşam ki, xidmət göstərində keyfiyyətli tutun xidməti. Yəni, siz deyilsinizsə, yəni, ola bilər bir başqasıdır. Bir də əvvəlki dövrlərdə də yadımdadır, gənc mühasiblər birliyi alırdı qrantlar və kömək edirdi. Yəni, onlar müəyyən dəstək olurdu. Amma yenə kimin nə sualı olanda nömrələrimiz bizim elanlarda var. İstənilən suallara yenə cavab veririk. Amma elə bir kütləvi ehtiyac olarsa, müraciət eləyərsiniz, sizin üçün hansısa bir kurslar hazırlayarıq, hansısa bir, yəni o söhbət gedib, müraciətlər olmadığı üçün indiyə qədər təşkil olunmuyub. Amma elə bir arzu olunarsa, qeyri hökumət təşkilatları müraciət hazırlayarsa Maliyyə Nazirliyinə yığışarıq, yəni sizin üçün hər hansısa bir hesabatların hazırlanmasında bir köməklik olaraq. Mən bir dəfə yenə gənc mühasiblər birliyinin dəstəyi onların var idi, qrant almışdılar hansısa bir tədbir. Orada elektron hesabatlıq formasının tərtibi ilə bağlı belə bir tədbir olmuşdu, çıxış eləmişdim. Amma ümumiyyətlə hesabatın daxildə hazırlanması ilə bağlı bizim yoxdur belə bir qurum. Lazım olarsa yenə də istəyərsiniz, arzularınız nəzərə alınır. Bəli, Maliyyə Nazirində var, elə bir elmi tədris mərkəzi var, yeni layihələri də var. İndi də yəni, risk şəkərləri asosiasiyasından yəni, çox işin içində deyil, amma yeni də hələ yəni, çox belə kütləvi forma almayıb. Onlar, çünki bu dəqiqə Bakıda, Azərbaycanda ümumiyyətlə, mühasibatlığı tədris eləyən çoxlu sayda kurslar var. Çoxlu sayda kurslar var. Mən özüm də mühasibatlığı tədris edirəm. Həm universitetdə öz yerində, həm də o kurslarda tədris eləyirəm. Və Maliyyə Nazirliyinin yəni belə bir iş üzərində işləyir ki, o kurslar müxtəlif keyfiyyət verirlər. Yaxşısı da var kursların, pisləri də var. Onları izləmək mümkün deyil. Yəni, bir dənə imtihan mərkəzi kimi açmaq, bütün harda tədris alan o gəlir, sonda gəlib bir imtihan mərkəzində imtihan versinlər, bir yerdən sertifikatlaşsınlar. Onda işə götürənlər üçün də çox rahat olar ki, yəni o sertifikatların etibarlılığına belə bir şey var. Mən burada bir şey deyim, Sevinç xanım, siz doğru buyurdunuz. Yəni, 5 il ərzində mən də bir balaca mühasibatlıqdan anlayışım oldu, baxmaq ki, humanitar təhsil almışam. Problem bilirsiniz nə olur? İstəyir layihə rəhbəri olsun, təşkilat rəhbəri olsun, mühasiblər olsun. Bu müxtəlif kurslarda tədris keçirlər və onların aldıqları təhsil müxtəlif olur. Bizdə mühasibatlıqda hesabat verəndə və iki dənə mühasib də eyni qanunvericilikdə hesabat verirlər. Biri bir cür verir, digəri başqa cürə və ikisi də deyir ki, mən
bilirəm ki, bu belədir, o deyir, mən də belə, müəllimim belə deyib. Və yekunda biz məcbur olduq, o hüquq normativ aktları qaldırırıq, üzə çıxardırıq və düzgün qeyd edirik ki, əgər vahid sizin Maliyyə Naziri tərəfindən hazırlanmış bir imtihan, attestasiya, test üsulu ilə necə olursa olsun, mərkəzi olsaydı, bütün kurslardan məzunlar o sistemdə imtihan verib bir sertifikat alardılar ki, həqiqətən standartlara uyğun təhsilə malikdirlər və mühasibatlıq işini apara bilərlər. Və bu həm təşkilatların, həmçində donorların, digər təşkilatların işini də yüngülləşdirmiş olar. Bəli, bunun üzərində iş gedir. Bu həm tələbələr üçün yaxşıdır, həm işə götürən artıq etibara kimsə işə qəbul olmağa gələndə o sertifikata etibar olur. Bir də ki, o müəyyən olur, belə necə deyərlər, kimsə prestij olub, yəni neçə illərdir prestij var, müəyyən imic qazanıb, bugün bəlkə keyfiyyət çox-çox aşağı düşüb. Amma hələ də onların sertifikatı, o təşkilatlarını qurmanın, adlarını cəmək istəmək, o qurumların sertifikatına işə götürən bugün etibar edir. Halbuki nəticədə heç o keyfiyyəti vermir. Amma iş tanınmamış kurslar vardır, orada yaxşı keyfiyyətli müəllimlər işləyir, savadlı müəllimlər işləyir, yaxşı da savad verir. Amma o tədris müəssisəsinin bugün adı tanınmadığı üçün onun sertifikatı da qəbul olunmur. Yəni, bunları aradan qaldırmaq lazımdır, yəni ədaləti bərpa etmək lazımdır. Gözləyirik. İnşallah. Sual? Rəhbərim, çox sağ olun. Mən öz növbəmdə təşəkkür edirəm sizə, Səhvəz xanımı görüşə gəldirizə görə. Keçən dəfə biz Vergilər Nazirliyinin idarə rəislərini burada görüşdük və çox faydalı görüş oldu və mən həm də Prezident yanında Gənclər Fonduna da təşəkkür edirəm ki, onun aparatına, icra aparatına da təşəkkür edirəm ki, belə görüşləri mütəmadi təşkil edir. Bu bir növ riskli görüşlərdir. Bəzən burada fikir ayrılıqları olur, insanlar eyni cür düşünmür. Bəzən fondun rəhbərliyi ilə, məsəl üçün təşkilat rəhbərləri və onların maliyyəçiləri eyni düşünmür. Amma bu görüşlərin də marağı məsələ bundadır. Yəni, burada müzakirələr olur və bu müzakirələr nəticəsində həqiqətlər üzə çıxır. Ümumiyyətlə, mən hesab edirəm ki, mühasibatlıq, mən özüm mühasib olmasam da, bu sahənin adamı olmasam da, hər halda bir növ, hər zaman mən onu binaya daxil olan su ilə binadan çıxan itkili suya bənzədirəm. Yəni, ortada olan o itki məsələsinə həmişə bənzədirəm və çox vacib sahədir və beynəlxalq standartlarda peşəkar, həm qeyri-hökumət təşkilatı, Gənc Mühasiblər Birliyinin adını çəkdiniz, həm sizin də köməkliyiniz vasitəsilə bu sahədə çox yeniliklər tətbiq olunur və beynəlxalq standartlar da tətbiq olunur. Və mən ayrıca ümumiyyətlə Maliyyə Nazirinə təşəkkür edirəm ki, Maliyyə Naziri qeyri-hökumət təşkilatlarına və gənclər təşkilatlarına çox şərait yaradan bir nazirlikdir. Və mən bunu doğrudan səmimiyyətlə sizə deyirəm, qəbul olunan hesabatlarda da mən söhbət elədiyim, gördüyüm, şahid olduğum qeyri-hökumət təşkilatlarda sizdən elə deyim ki, çox halda şikayət eləmirlər. Və hesabat formasında sadələşdirilməsi, 2015-ci ildən biz də bunu bilirik ki, sadələşdirilməsi də doğrudan da yerinə düşür və deyirsiniz ki, beynəlxalq standartlardan bir qədər kənara çıxır. Ümumiyyətlə, burada mənə elə gəlir ki, bir vahid standart tətbiq olması da doğru çıxmaz. Çünki bu sahə də hər gün inkişaf edir, bilirsiniz. Hər gün yeni yanaşmalar olur, sahələr meydana gəlir, hər ölkənin öz spesifikası meydana çıxır. Tutaq ki, hər donor təşkilatının da özünə məxsus tələbləri olur. Bütün bunlar onu göstərir ki, burada bir vahid standart ki, məsələn, Amerikada bu standart və ya Avropada, qərb ölkələrində bu standart tətbiq olunur və ya Asiya ölkələrində bu standart tətbiq olunur. Bu da mütləq Azərbaycanda tətbiq olmalı. Belə bir şey mənim anlamımca, mənim anlayışımda yoxdur və bu belə düzgün deyil. O baxımdan mən bayaq da sizə qeyd elədim ki, bu Maliyyə Nazirinin Elmi Tədris Mərkəzində, məsəl üçün, eşitdiyimə görə son vaxtlar o mərkəzində işi canlanmağa başlayıb və son vaxtlar
Heydəriyev prospektində səhv eləmirəmsə Dövlət Əmlak Komitəsinin binasındadır və o mərkəzi də dost maliyyəçi insanlar cəlb olunur və orada sertifikatlaşma sizin də dediyiniz kimi prosesi gedir ki, o mərkəz vasitəsilə həmin sertifikatlar tətbiq olunsun. Mən bir məsələyə toxunmaq istəyirəm ki, əsas etibarı qeyri-hökumət təşkilatlarının, gənclər təşkilatı burada təmsil olunan gənclər təşkilatlarını maraqlandıran məsələlər. Bayaq söhbətimizə də qeyd edib beynəlxalq standartlar və yerli standartlar. Bəzən elə olur ki, yerli standart adı ilə hətta Sovet dönəmindən qalma standartlar tətbiq olunur. Və hesabatlılıq zamanı da bu standartlar tətbiq olunur və bu standartlar əslində dövrün tələbinə cavab vermir. Və bu dövrün tələbinə cavab vermədiyinə görə artıq bürokratik, belə deyək də, əngəllər yaradır və lazımsız kağız, belə deyək, kağız kağız və bu hesabat formaları meydana çıxır. Halbuki bir sıra beynəlxalq təşkilatların da təcrübəsindən bilirik ki, əlbəttə orada da yanaşma müxtəlifdir. Misal üçün, BMT strukturları fərqlidir. BMT strukturunun tam stabil, standart maliyyə hesabatı var. BMT-nin strukturuna daxil olan bütün donor təşkilatlarda istəyirsiniz UNICEF olsun, BMT-nin Ali Qaçqınlar Komissarlığı olsun, istəyirsiniz UNICEF olsun, bu vahid BMT standartı tətbiq olunur və maliyyə hesabatlarında bu tətbiq olunur. Amma ondan kənar beynəlxalq təşkilatlar, məsələn, Avropa Komissiyada başqa bir standartlar tətbiq olunur. Misal üçün, vaxtilə Azərbaycanda fəaliyyət göstərən bizdə beynəlxalq digər donor institutlarında da başqa standartlar tətbiq olunurdu. Amma gördüyüm bir şey var ki, o standartlar maksimum sadələşməyə doğru gedir. Maksimum sadələşməyə doğru və əsaslı hesabatlılıq kriteriyalarını nəzərə alır ki, bu əsas nəyə imkan yaradır? Bu əsas ona imkan yaradır ki, təqdim olan donor tərəfindən resipiyentə təqdim olunan maliyyə vəsaitinin, maliyyə yardımının, grantın xərcləri sadə dildə deyim, təsdiq olunsun. Yəni, əsas hədəf verilən maliyyə yardımının xərclənməsini təsdiq etsin və bu təsdiq edici sənədlər verilən hesabata tikilsin. Bu əsas hədəfdir. Amma bu hədəfdən kənara çıxan məsələlər artıq bürokratiyadır. O baxımdan mən hesab edirəm ki, vaxtı çatıb ki, ümumiyyətlə burada, yəni belə deyək, nə qeyri-hökumətlə, nə Gənclər Fondu, nə digər bir donor institutlarının, bəlkə də belə deyim, sizin də heç bir belə deyim ki, günahınız yoxdur, yəni yaxşı mənada deyimsə, burada məsələnin belə deyək, kompleks yanaşması lazımdır. Keçən dəfə Vergilər Nazirliyinin hörmətli nümayəndələri ilə də görüşəndə biz bu fikri ifadə elədik ki, bir çox hallarda qəbul olunan qanunvericilik aktlarının qəbul prosesində qeyri-hökumət təşkilatları və gənclər təşkilatları iştirak eləmirlər. Və onların fikri nəzərə alınmadan bu qanunlar qəbul olunur. Əlbəttə, Mərkəzi İcra Hakimiyyəti strukturu kimi siz qanun qəbul edən qurum deyilsiniz. Qanun qəbul edən qurum Milli Məclisdir, ali orqandır. Və Milli Məclisdə amma müzakirələr təşkil olunur və bu müzakirələrdə əlbəttə ki, həm Maliyyə Nazirliyi, həm Vergilər Nazirliyi, həm Ədliyyə Nazirliyi və digər aidiyyatı qurumlar iştirak edirlər. Və hər hansı bir qanunun qəbul olunanda o spesifika nəzərə alınmır. Ümumiyyətlə, uzun illərdir ki, qeyri-hökumət təşkilatları, gənclər təşkilatları spesifikası nəzərə alınmır. Bəzən yox, çox hallarda, onu mən keçən dəfə də Vergilər Nazirliyinin nümayəndələrinə qeyd etdim ki, konkret özümün şahidi olduğum, rastlaşdığım münasibəti görürəm ki, ayrı-ayrı departamentlərdə qeyri-hökumət təşkilatlarına sahibkarlıq subyekt kimi yanaşırlar və adını qoyurlar, sizin müəssisənin adı nədir, sizinlə firmanın adı nədir, sizin şirkətin, sual da verəndə belə sual verirlər. Belə çıxır ki, orada həm gənc kadrların özünün, məsələn, özünün belə deyək ki, təcrübələnməsi və bu spesifika nəzərə alınması üçün ictimai birliklər, fondlar haqqında qanun oxumalı və ya qeyri-kommersiya qurumların registrasiyası haqqında qanunun oxumağı, qrant haqqında qanun oxumağı, könüllü fəaliyyəti haqqında qanun və digər bizim fəaliyyəti belə deyək, nizamlayan qanunvericilik aktlarını oxumağı vacibdir. Çünki yanaşma tərzində, misal üçün, o 1%-lik son vaxtlar vergilər məcəlləsində baş verən dəyişikliklərə 1%-lik
belə deyək, vergini, sadələşmiş vergini tətbiqi hər hansı bir qanunla izahı yoxdur. Çünki qeyri-hökumət təşkilatları MÖV ödəyicilərdir və əksəriyyəti MÖV ödəyicilərdir. Əlbəttə, sahibkarlıq fəaliyyətində məşğul olarsa, o, yenə deyirəm ki, bu sadələşmiş vergi ödəyicisi kimi uçota alına bilər, özü uçota elektron ərizə göndərib uçota düşə bilər. Amma əksəriyyəti muzlu ödəmə mənbəyində tutulan vergi ödəyicisidir. Belə olan halda ona sadələşmiş vergi tətbiq olunur. Halbuki qrant verən təşkilata hesabat zamanı qeyri-hökumət təşkilatı heç bir hesabat verə bilmir. Çünki verilən qrantın məbləği bəlli, amma tutulan bir faizin səbəbi bəlli deyil. Bilirsiniz, yəni bunu əsaslandırmaq lazım. Ona görə də mən çox şahidiyəm ki, bu cür hallarda mən çox xahiş edirəm sizdən. Mən istəmirəm ki, bu görüşlər, keçən dəfədə hətta Vergilər Nazirliyinin nümayəndələri ilə biz qərara gəldik ki, əgər bir işçi qrupu, əgər bir hər hansı bir qrup yaranarsa, bizi də dəvət edin ki, biz fikirlərimizi deyək sizə, biz dərdlərimizi deyək sizə və maksimum dərəcədə ümumiyyətlə qəbul olunan qanunvericilik aktlarında qeyri-hökumət təşkilatı deyilən bir spesifika nəzərə alınmalıdır, varicə bənd kimi nəzərə alınmalıdır. Və burada yüngülləşmə nəzərə alınmalıdır, mütləq yüngülləşmə olmalıdır. Səbəbini deyim, uzun illər deyəndə son illərin tendensiyası bundan ibarətdir ki, Azərbaycanda qeyri-hökumət təşkilatlarına və gənclər təşkilatlarına 5-ci kolon kimi baxırlar. Və elə bilirlər ki, sabah bu insanlar toplaşacaq və hər hansı bir qiyam eləyəcək və üsyan eləyəcək. Və açıqdan deyim ki, bizim fikrimiz və nəzərimiz bundan ibarətdir ki, bu fikirlə biz əksərən razılaşmırıq, çünki qeyri-hökumət təşkilatının tam əksəriyyəti və gənclər təşkilatlarının, mən deyəlim ki, tam əksəriyyəti dövlətə və dövlətçiliyə xidmət edir və öz dövlətinin adını, öz vətənin adını həmişə üstün tutan qurumlar. Və uzun illər vətəndaş cəmiyyəti, formalaşan vətəndaş cəmiyyəti bu proseslərdə yaxından iştirak edir. Həm Azərbaycanın təbliği işində, həm Azərbaycan maraqlarının qorunmasında. Belə olan halda qurunun oduna yaş dayanır və açıq sizə dildə deyirəm ki, Azərbaycan maraqlarını satan və 5-ci kolon rolunu oynayan az sayda belə qeyri-hökumət təşkilatları var ki, üzüstünə Ermənistanın belə deyək ki, dərmanına su tökən və Azərbaycan dövlətçiliyinə qarşı iş aparan qeyri-hökumət təşkilatları var ki, onu biz də lənət deyirik və onun da əlbəttə ki, yolları var. Onun yollarını onlar özləri tapıblar və müxtəlif üçüncü dövlətlər vasitəsilə, açdıqları MMC-lər vasitəsilə, fərdi kartlar vasitəsilə maliyyə vəsaitlərini alırlar və istədikləri fəaliyyətlə məşğul olurlar. Ümumiyyətlə, mən gələcəkdə bu yüngülləşmənin niyə görə? Maliyyə Nazirliyi aidiyyəti qurumu olduğuna görə, xüsusilə bu hesabatlıq məsələlərində, o normativ, normativlərin müəyyən olunmasında Maliyyə Nazirliyi dövlət xəzinədə, onun xəzinədarlıq qurumlarının sözü var, əsas sözü var. Mən gələcəkdə bu məsələlərdə Maliyyə Nazirliyi sizdən də xahiş eləyərdim ki, əgər bizim iştirakım olmadan müəyyən müzakirələr gedərsə, burada qeyri-hökumət təşkilatı və gənclər təşkilatlarının işinə yüngüllük gətirməsinə bağlı təşəbbüslərlə çıxış eləyəsiniz. Və bunu siz öz rəhbərliyiniz qarşısında qaldırasınız. Mümkünsə bizləri də dəvət eləyəsiniz. Və o təkliflərin verilməsində biz də iştirak eləyək. Və açığını deyim ki, qeyri-hökumət təşkilatlarının son vaxtlar gəlirləri azalır. Gəlir deyəndə bu gəlir gətirməyən bir fəaliyyətdir. Qrant da adı üstündədir, təyinatlı, əvəzi ödənilməyən bir maliyyə vəsaitidir. Və belə olan halda qeyri-hökumət təşkilatları ancaq hesabat verməklə məşğuldurlar. Yəni, mən Maliyyə Nazirliyini çox başa düşürəm, çünki elektronda çox sadədir və heç kim bundan İnanın səmimi deyirəm ki, heç kim şikayəti yoxdur. Mən bir nəfər görməmişəm ki, desin ki, hə, Maliyyə Naziri bizə baş ağrı verdi, Maliyyə Naziri. Nə vaxtı zəng eləmişik, doğrudan elə siz deyən kimi bizim sorularımıza cavab verirlər. Amma bunun müxtəlif əsaslı hesabatları var. Bak, kvartal hesabatları var, illik hesabatları var, ondan sonra digər məsələlər var. Bak, bu məsələlərə baxanda beynəlxalq təcrübədə onu göstərirlər ki, onlar bir pəncərə sisteminə idarə olunur, ümumiyyətlə, beynəlxalq çərçivədə o təcrübələri görsək, bir pəncərə sistemi ilə, o hesabatlığın özü bir pəncərə sistemi ilə idarə olunur və əlbəttə şəffaflığa da səbəb olur. Amma çox müxtəlif qurumlar var ki, bu qurumlar, belə deyək də, qeyri-hökumət təşkilatlarının işinə belə müdaxilələr yarar. Ona görə də mən hesab edirəm ki, vaxtı keçmiş hesabat formalarını, yəni vaxtı keçmiş sənəd formaları dövriyyədən çıxarılsın. Mən birinci təklifim bundan ibarətdir. Və mən ikinci təklifim bundan ibarətdir ki, xahiş edirəm bunu da nəzərə alaq ki,
Gələcəkdə ümumiyyətlə donor təşkilatı, bu donor təşkilatının hər birinin özünə, mən yəni Gənclər Fondunun rəhbərliyində burada indi müşahidə şurasının üzvü olmağıma baxmayaraq, hər halda o təklif mən də verə bilərəm. Mən təklif edirəm ki, bu gələcəkdə bizim müşahidə şurasında da Gənclər Fondu da elektron maliyyə hesabatında elektron formaya keçirsin. Çünki bu bir qədər də artıq getgəli və belə deyək ki, vaxt itkisinə, həm də bizim fondun özünün mühasiblərinin vaxtı çox gedir. Hər insanla, hər qeyri-hökumət təşkilatına üz-üzə olmaq, onun problemlərinə məşğul olmaq, onların məsələn nöqsanlarını düzəltmək, get-gəl vaxt itkisi və bu baxımdan mən təklif edirəm ki, çox sadə bir formada bir bir standart müəyyənləşdirilsin. Elə fondun öz standartı olsun, çünki müstəsna olaraq Gənclər Fondunun öz hüququdur. O hesabat formasını yaratmaq, bir elektron forma yaratmaq, skan olmuş vəziyyətdə həmin sənədləri, hər hansı bir şübhə, hər hansı bir tutaq ki, sənədlərin qaydasında olması məsələləri olarsa, onda o həmin təşkilatın nümayəndəsi dəvət oluna bilər və onunla o məsələlər müzakirə oluna bilər. Mən bu detallara tam varmaq istəmirəm maliyyətçilərin olduğu yerdə, çünki onlar daha yaxşı bilir bu həm fondun mühasib, burada həm siz əyləşmişsiniz. Çünki orada müəyyən məsələlər var. Mənim sual, o ikinci təklifimdən sonra belə deyək də, bilirsiniz ki, yəni biz demək, Gənclər Fondu büdcədən maliyyələşən deməli, qeyri-kommersiya qurumudur. Və büdcədən maliyyələşdiyinə görə o xərclər maddələri də, xərclər simetası da dövlətin qəbul elədiyi standartlara uyğun olaraq qəbul olmalıdır. Bunu biz başa düşürük və bəzən təşkilatlarla fond mühasibatlığı arasında bunu gizlətmirik. Yəni ki, müəyyən suallar da çıxır, müəyyən belə deyək ki, anlaşılmazlıqlar da olur, amma sonra anlaşırlar. Amma bu gün deyə bilərəm ki, belə deyim, fondun mühasibatlığı da artıq Gənclər Fondu mühasibatlığı da artıq oturmuş bir mühasibatlıqdır və ümumiyyətlə mən demirəm, kimisə bir fərdi fikir ola bilər, şikayət ola bilər, hansısa bir söz ola bilər, bunsuz da olmaz da. Yəni, ola bilməz axı, heç bir, məsəl üçün, kimisə fikir olmasın, təklif olmasın, şikayət olmasın. Bunsuz da düzgün deyil və normal olmaz. Amma bildiyim qədərində ümumiyyətlə, təşkilatların artıq mühasibatlıqla münasibətlərində, eyni zamanda hesabatlığında çox bir rahatlıq var və o artıq oturuşub və o özünün standartını tapıb. Bunu da qeyd etmək istəyirəm ki, əgər mən uzun danışımsa, məni üzrlü hesab edeyim və yekunlaşdırıram fikirlərimi. Biz Fondun Müşahidə Şurasının üzvü şəxsən mühasibatlığı, fondun baş mühasibi ilə birlikdə bu normativləri müzakirə eləyəndə hansı xərclər zamanı, bəzən o məsələlər də çıxır, məsələn, büdcədə nəyin, hansı qiymətlə hesablanması məsələləri ortaya çıxır. Bilirəm ki, bu da sırf Maliyyə Nazirliyinin kompetensiyasında olan məsələdir və bəzən elə olur ki, məsələn, QHT-lərə Dövlət Dəstək Şurası və ya Gənclər Fondundan ayrı-ayrı sənədlər istənilir xəzinədarlıq idarələri tərəfindən. Bax, bu üçüncü, iki təklifim və bir sualım bununla ibarətdir. Və eyni qeyri-hökumət təşkilatı, yəni burada bu halda Gənclər Təşkilatı, Prezident yanında, Azərbaycan Respublikası Prezidenti yanında QHT-lərə Dövlət Dəstək Şurası mühasibatlığına yaxınlaşır. Onlardan o sənədlər, belə deyək, başqa formada istənilir. Amma eyni qeyri-hökumət təşkilatı, Gənclər Təşkilatı Gənclər Fonduna da yaxınlaşır. Onlardan sənədlər başqa formada istənilir. Hətta şahidiyəm ki, biz müşahidə şurasında, müşahidə şurasının rəhbərliyi bunun üçün ayrıca qeyri-hökumət təşkilatları dövlət dəstəyi şurasından onun rəhbərliyinə zəng eləmişdir. Əgər orada bir məsələ çıxmışdı, zəng eləmişdi ki, necə ola bilər ki, fondda belədir, sizdə belədir. Mən bu təklifi də verirəm ki, ümumiyyətlə, bunlar hamısı nədən qaynaqlanır? Bu, elə, mən bayaqdan məsələləri elə yenə də həmin məsələyə gəlib çıxırıq. Bunlar hamısı ondan qaynaqlanır ki, mən sizdən bunu çox xahiş edirəm ki, qeyri-hökumət təşkilatlarının hesabatlılıq formasında istər şura olsun, istər fond olsun, istər digər donor qurumları olsun, uzun illərdir Gənclər İdman Naziri bu Gənclər Hərəkatına tövbə verir, onlar da qrant verirlər, bir standart qəbul olsun. Məsələn, tutaq ki, mən bir misal çəkim. Əlbəttə, mən fondu mühasibatlığını, keçən dəfə də mən dedim və fikrimin də üstündəyəm, fondu mühasibatlığını o mənada qınamır, çünki sabah cavabdeh
cavabdeliyi taşıyan insanlar bunlardı və onlardan da bu tə. Amma mənə aydın olmayan digər məsələlər var da. Misal üçün, QTL Dövlət Dəstək Şurası PayPoint-dən çıxarılmış bir hesabat, məsələn, mobil xərc hesabatını qəbul edir. Fondda bu hesabat qəbul olan edilmir və beynəlxalq danışıqlar standartlarına uyğun olan bizdə var. Bu təlimatı hazırlanmasında mən də iştirak eləmişəm. Baxmayaraq ki, maliyyətçi deyiləm, amma fondun baş mühasibi ilə bir yerdə oturmuşuq və müzakirələr aparmışıq. Burada, məsələn, bu hesabatda tutaq ki, yəni qınanlası deyil. Çünki bilirsiniz niyə ki, onlardan bu dövlət xəzinədarlıq yerli rayon xəzinədarlıq agentliyi tərəfindən istənilir ki, misal üçün, məsələn, resipientin beynəlxalq danışıqlar və internet xidməti üçün avtomat telefon stansiyası ilə imzaladığı müqavilənin, ATS-in verdiyi çıxarışın, ödəniş qəbzinin, resipient ofis icarəyə götürübsə icarə müqaviləsinin və s. və s. Və burada məsələlər var. Amma məsələn, QTL-lər Dövlət Dəstək Şurasında mobil adına olan, yəni Azercell-dən alınmış arayış nəticəsində ki, bu telefon nömrəsi sənin adlıdır, adına olan hər hansı bir mobil telefon vasitəsilə PayPoint aparatlarından əldə olunmuş danışıq deməli, imkanı və onu təsdiq edən çek qəbul olunur. Bax, bu iki fərqi biz anlaya bilmirik. Bu iki fərqin anlaşılmamasında bir cəhətdən ayrı-ayrı bəlkə rayonların mı, bəlkə bilmirəm, dövlət xəzinədarlıq agentliklərinin yanaşması rol oynaya bilərmi? Bax, bu sual mənim üçün həmişə digər məsələlərdə də, misal üçün, düzdür, standartların müəyyən olmasında fondun özünün müstəsna hüququ var. Yəni, belə deyək, donor təşkilat standart müəyyən eləyə bilər. Bunu, yəni, obyektiv danışaq, çünki beynəlxalq tələblər də budur. Misal üçün, biz kitab nəşrində, mətbə nəşrində 5 manat standart götürmüşük. Hətta mən təklif edirəm ki, artıq son iqtisadi belə deyək, çətinliklər fonunda bu standartlara da yenidən baxa bilərik. Çünki artıq qiymətlərin artımı məsələsi var. Qiymətlərin artımı məsələsinə görə də biz bu yox, süni qiymət yox. Bazar yox. Liberal iqtisadiyyat bazar iqtisadiyyatıdır. Bazar həll edir hər şeyi. Bazar iqtisadiyyatı yəni misal üçün bir kitabı 3 manata çap eləmirlər. Və yaxud da hər hansı bir yaşa müəssisəsi artıq o xidməti 10 manata göstərmir. Yəni, normal, sadə bir belə deyək, yanaşmadır. Əvvəl çay, kofi verilirdi, tutaq ki, bu qiymətə indi verilmir. Və yaxud da dəftərxana ləvazimatı indi 1 manata, bu standart qəbul olunur, 1 manata verilmir. Biraz da bahadır, amma bizdə bu standart. Və digər standartlar, burada biz bütün standartlar, flyer, cip təqvimi və s. bu standartları müəyyənləşdirmişik. Əlbəttə ki, bu da fondun öz müstəvi və yaxud nəqliyyatın icarəsi. 250 manat standart qəbul eləmişik, amma var avtobus, o 250 manata getmir. Getmir. Yəni, əvvəl gedirdi, amma indi getmir. Eləsini tapmaq lazımdır. Eləsini tapmaq lazımdır. Yəni, köhnə bəlkə paz avtobuslarından tapaq ki, o gedə bilsin. Mən sözünüzü, bu kəsini istəmirəm, sadəcə demək istəyirəm ki, siz də bir neçə dəfə olub, Fuad Məmmədov da təsdiqləyə bilər ki, biz dövlət qurumunda, yəni nazirlik olsun, fond olsun, bilirsiniz, bizim regionlara ezamiyyə xərcimiz 3 dəfə yemək və qalmaq neçədir? 45 manat. Onda, yəni, nədən də olsun, müşahidə şurasının üzrünüzü iclas keçirdin, qaldırın. Ümumiyyətlə, deyəm ki, qiymət artığına söhbət gedirsə... Yox, bu da fondun günahı deyil ki bu. Fondun günahı deyil. Mən Maliyyə Nazirliyinin nümayəndəsi tək Maliyyə Nazirliyi də deyil. Bəli, əgər obyektiv yanaşaq. Burada heç kimin bir tərəfli, özür istəyirəm, deyə bilmərik ki, altına qoya bilmək. Məsələn, ezamiyyə xərcləri, Faiq mənim çox düzgün deyil. İndi bu Nazirlər Kabinetinin normatividir və 2008-ci il 14 nömrəli, 2011-ci ildə də 144 nömrəli qərar ilə təsdiq olmuş normativdir və bu normativdə göstərilən məsələlərdir. Mən o baxımdan deyirəm ki, bu normativlərin nə vaxtsa, onlar açıq danışaq ki, bu formal şeylərdir. Çünki o pulundan heç bir ezamiyyə gedib gəlmək mümkün deyil. Mən bu məsələdən başqa, misal üçün, belə bir məsələni də qoyuram ki, bilirsiniz niyə görə mən xəzinədarlıq agentliyim? Bax, aidiyyətli danışıram. İncimin məndən. Məsələn, vaxt var idi, yazıza gəldi, mən burada səmimi söhbət edirik də, Faiq müəllimlə bir dəfə telefon danışığı da bir məsələni müzakirə edirdik. Açığı fond yeni yaranmışdı və onda çox
standartlar və s. və s. yadınıza gəldi Fahim Bey, depozit məsələsi. Məsələn, depozit qeyri-hökumət təşkilatına bankdan, xəzinədarlıqdan depozit tələb olunurdu. Düz o məsələni özləri də ləğv elədi, getdi. Çünki qeyri-hökumət təşkilatından depozit istəmək, bu dövlət satın alması deyil, üzr istəyirəm, hansı tender və ya kiçik kotirovka və s. zəmanət. O tamamilə əsassız idi. Faiz müəllim də çox onda təlaş keçirmişdi, mən o yadıma gəlir. Deməli, o baxımdan, çünki bilirsiniz niyə görə? Bu son dərəcə baş ağrı verirdi təşkilatlara. İnanın, hamı gedirdi banka, bank deyirdi, ay baxısın, mən sənə niyə depozit verməliyəm, nəyə görə sən depozit qoymalısan, sən dövlət satın almasında iştirak eləmirsən və s. və s. Bu hamısı nədən irəli gəlir? Məsələn, açın deyim, vaxt ilə xəzinədarlıq idarələri yenə də qeyri-hökumət təşkilatı deyilən spesifikanı nəzərə almırdılar və onlar sahibkarlıq subyekti kimi yanaşırdılar məsələyə. Bəli, sahibkarlıq subyekti, MMC-lər tenderlərdə iştirak edirlər, həmin zəmanət depozitini qoya bilərlər. Bax, mənim 2-3 təklifim və bu suallarım oldu. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun. Burada 2-3 yox, burada çox sayda suallar, təkliflər oldu. Deməli, İctimai Şura ilə bağlı, bəli, o aktual sualdır və Maliyyə Nazirliyində və digər nazirlərdə yəqin ki, Maliyyə Nazirliyində yəni yanında bu İctimai Şuranın o qurumu yaradılması aktual məsələdir, yəqin ki, bu yaxınlarda öz həllini tapacaq. Yəni, o qanundan irəli gələn məsələdir, mütləq bu olasıdır və onda da sizlər aktiv iştirak eləyərsiniz, təkliflərinizdə qanunların dəyişikliklər zamanı nəzərə alarsınız. O ki, qaldı bu standartlara, eyni standartlara gələndə Maliyyə Nazirliyinə verilən, yəni sırf bizim şöbənin qəbul etdiyi hesabatlar dediyimiz kimi bu qanundan irəli gəlir və standartlardan irəli gəlir, beynəlxalq standartlardan və bütün dünyada, yəni qəbul olunmuş beynəlxalq standartlarda eynidir. Burada heç bir biz yəni əksinə bizə vaxtilə gəlib tələb qoyulmuşdu beynəlxalq qurumlar ki, biz bu standartlara keçid alaq və biz də bu standartlara keçid almışıq. Dediyim kimi, bayaq söhbətin əvvəlində hətta biraz standartlardan kənarlaşıb azca biraz yüngülləşmələr də eləmişik standartlardan. Çünki bu olunmalıdır və bu o ki qaldı qeyri-hökumət təşkilatının yəni o spesifikasını nəzərə almağa. Bəli, biz onu nəzərə alırıq. Qeyri-hökumət təşkilatları da, yəni onlar da eyni deyil, hamısı adı, yəni onların bazası var. Biri ona gərək, müəllim, bizim qətiyyən qeyri-hökumət təşkilatının hansısa bir digər qurumla mənim qarışdırmağım mümkün deyil. Çünki biz onların bazasını biz müəyyən eləmirik. Onların qeyri-hökumət təşkilatı, bizə hətta zənglər də gələndə ki, biz qeyri-hökumət təşkilatı, eyni mövzuda çox ilk dəfə hesabat verənlər eləsi var ki, 2009-dan bura indi hələ ortalığa çıxır. Birinci cümlələri o olur ki, zənglər zamanı ki, mənim gəlirim yoxdur, mən qeyri-hökumət təşkilatıyam. O zənglərə hər dəfə eyni şablon cavab məndə ki, aydındır, mənə zəng vurmuşsunuzsa, bizim şöbəyə zəng vurmuşsunuzsa artıq qeyri-hökumət təşkilatısınız, özünüz müəyyən eləmişsiniz. Çünki bizdə bazadır, bizdə gəlir, onların yəni qeydiyyat bazası Ədliyyə Nazirliyi həyata keçirilir və Ədliyyə Nazirliyindən biz avtomatik o bazanı alırıq və təzə gələn, təzə yaranan təşkilatları da, ləğv olunan təşkilatları da, uzun müddət fəaliyyət göstərməyən təşkilatları da Vergi Nazirliyindən alırıq. Yəni, belə söhbətlər olur və baza, yəni bir bazadır. Ona görə də biz o sualı vermirik. O ki, qaldı mənim gəlirim var, gəlirim yoxdur söhbətinə deyəndə nəsə mənfəət və zərər haqqında, o da malin adını da qoymuşaq, onları çəkindirməsin. Yəni, beynəlxalq standartlarda o gedir daha çox mənfəət və zərər haqqında hesabat. Biz eləmişik onun maliyyə nəticələri haqqında hesabat ki, çox çətinlik çəkməsinlər. Amma standartlardan, yəni gəlir deyəndə çox vaxt onlar o mənfəəti başa düşürlər qeyri-hökumət təşkilatları. Yox, yəni gəlirin də müxtəlif növləri var.
beynəlxalq standartlara görə, yəni bayaq dediyim kimi, standartlar, biz dediyimiz standartlar var, kommersiya qurumları üçün olan standartlar, bir də var ictimai qurumlar üçün olan standartlar, beynəlxalq standartlar və qeyri-hökumət təşkilatlarında büdcə təşkilatlarına bənzər onların standartları irəli gəlir İPSAS-dan, ictimai əhəmiyyətli qurumlar, ictimai qurumlar üçün olan standartlardır. Orada da qeyri-hökumət təşkilatının gəliri deyəndə sırf onun qrantı, iyanəsi, üzvlüyü haqqı başa düşülür. Yəni, əsas gəlir mənbələri onlarda bunlardır. Bu, bunların gəlir mənbəsidir. Yəni, bu, biz ona deyəndə ki, sizin gəliriniz odur. Birinci cümləsi odur ki, bizim heç bir gəlirimiz olmuyor. Yox, yəni, mühasibatlıqda buna bu cür anlam verilir. Mənfəətiniz ola bilər ki, olmasın, amma gəliriniz və xərcləriniz mövcuddur. Mənfəət də, yəni, mühasibatlıq dilində deyəndə bəzən deyirik ki, sizdə orada bölüşdürməmiş mənfəət yaranıb. Bəzi halda o sual doğur ki, bunlarda qeyri hökumət təşkilatında məndə nə mənfəət? Mən mənfəət vergisi verən şəxs deyiləm. Yəni belə çıxır ki, yəni burada Maliyyə Nazirliyində oturub bir savad insanlar sual verir ki, qeyri hökumət təşkilatında sən mənfəətdən işlədin, sən mə yox, bu standartdan irəli gələn məsələlərdir. Qeyri hökumət təşkilatı qrant alanda adətən tutaq ki, qrantı alıb qrantdan qrant gəliri ilə xərci onun smetası var, bir-birini bağladı. Heç bir mənfəət və zərərə çıxmadı. Amma bəzən iyanə ilə işləyir. Və o iyanə ilə işləyən zaman, tutaq ki, o il ərzində eləsi olub ki, onun 300 min, 500 min iyanəsi qəribə, onların həcmi müxtəlifdir QHT-lərin. Var xırda QHT-ləri, var iri həcmli QHT-lər, iri böyük-böyük işlər görən QHT-lər müxtəlifdir. Olur, iyanə ilə işləyir, aldığı iyanəni il ərzində yəni, xərcləməyib. Çünki təyinat qoyulmur, konkret qrant qarşısında təyinat qoyulursa, hansısa məqsəd üçün istifadə olunacaq. Layihə qoyulur. İyanələrdə, yəni bu iyanə ilə işləyən, yəni bunun ümumi məqsədi yardımlar verməkdir. Ya az təminatlı, yəni onun kontingenti olur, az təminatlardan işləyir, ya əlillərdən işləyir. Yəni bunun məqsədi budur, bu məqsədlə fəaliyyət göstərir. Və mütləq deyil ki, il ərzində daxil olan iyanələri o, yəni axır qəpiyinə kimi xərcləsin. O iyanələr il ərzində gəlir kimi tanınır, xərc kimi isə onun xərclənən hissəsi tanınır. Avtomatik gəlirdən, il ərzində gəlirdən və xərcin arasında yaranır. Yəni, büdcə təşkilatlarında buna adətən deyilər, büdcədə profisit. Yəni, o profisitə bizdə, yəni, o standartlarda deyilir mənfəət. Yəni, müvəqqətidir. Bu zaman gələcək, bunlar silinəcək, xərcə silinəcək. Hansısa ildə ola bilər ki, daxil olmanız olmasın, gəliriniz olmasın, amma xərcləmək imkanınız olacaq və sonda da gələcək o bölüşdürülməmiş mənfəət sıfıra çıxacaq. Yəni, qeyri-hökumət təşkilatının gəliri, iyanələr də onun gəliridir, qrantlar da, üzvlük haqları da, hətta olur ki, müvəqqəti, yəni müəyyən ildə bir dəfə, ya iki ildən bir olur ki, hansısa bir xidmət göstərib təşkilat. Qeyri-hökumət təşkilatı. Kimlərsə tədris xidməti göstərir, konsaltiv xidməti, kimlərsə, yəni biz, müəllim, onu demək istəyirəm ki, heç bir ilkin sənəd sizdən tələb etmədiyimiz üçün bu suallar bizdə çox qalır, amma mühasibatlıq, yəni qanunvericiliyində bizim əsasımız yoxdur ki, sizdən, yəni mən hesabat götürəndə sizdən ilkin sənədləri, baxmayaraq ki, mənim özümün sualım çox qalır. Bu xidmət düzdürmü, düz deyilmi, vergisini doğrudan veribmi, yanlış veribmi, 5 manat veribmi, o, yəni mənə onu çoxlu-çoxlu suallarımız çıxır. Amma ilkin sənədləri sizdən tələb etmək qanunvericilik bizə, yəni orada elə bir qayda qanun qoyulmadığı üçün biz sizdən heç bir ilkin sənəd istəmirik. Suallarımızda, yəni ki, çox olarsa əgər bizim müəyyən monitorinqlər aparmaq, kiməsə məlumat vermək, o ortalığa çıxarsa o olar. Yəni, indiyə qədər də biz onu hələ ki, heç praktik eləməmişik. Yəni, doğrudan da şübhə doğurarsa bu xərclər, onda ola bilər, o məsələ ortalığa çıxsın. Ən azından birinci sizin özünüzə bildiririk. O, hətta irad məktubu heç rəsmən biraz azaltmışıq, o irad məktubu rəsmən də yazmıraq. İlkin olaraq zəng vurub soruşuruq ki, bu doğrudan məsələ bu yerdədir. Bu doğrudan bunu bu istiqamətdə xərcləmişsiniz. Doğrudan bu kommersiyada, bəlkə səhvən yerin hansısa bir punktu, maddəni səhv salmışsınız. Ki, bir özündən araşdıraq. Bəzən mühasib sədri deyir ki, yo, nə danışırsın, bizdə elə şey olmuyub. Deməli, haradasa mühasib səhv salıb. Bəzən ilkin olaraq belə bir reaksiya gələndən sonra, araşdırma verəndən sonra nə rahat olmayın, məndə mənfəət yoxdur, məndə filan yoxdur, izah edirik. Hətta olur ki,
qeyri-hökumət təşkilatına alınan vəsaitlərin içində, qrantın içində hər hansısa bir uzun müddətli aktivin alışına da vəsait verilib. Yəni, ya mebel alışına verilib, ya bir yəni, xarici donlar xüsusən çox verir ona. Yəni, bəli, əsas vəsaitlərə pul verilib, yəni bir əsas fondların alınmasına. O halda mütləq bizdə yaranan, yəni alınan pulu dərhal gəlir kimi tanınır. Amma tutaq ki, 10 min ayrılıb, siz 10 minli avadanlıq aldınız, amma xərcə vermədiniz axı onu. Çünki uzun müddətli aktivləri, yəni mühasibər bunu bilir, alışına, yəni onun məsrəf, çəkilən məsrəf dərhal xərc kimi tanınmır. Ona görə yalnız onun amortizasiya olunan illər ərzində hissəsi 5 il ərzində, 6 il ərzində, 10 il ərzində amortizasiya müddətində xərc kimi tanınır. İstər istəməz, bir neçə il sizdə yaranır o dediyimiz o mənfəət. Bəli, bu mənfəət vergiyə cəlb olunan mənfəət deyil, bu sadəcə olaraq profisitdir. No, mühasibatlığın qayda qanunu budur ki, uzun müddətli aktivlər, adi yəni, xərclər var, cari xərclər deyilən, hər hansısa, yəni kofi brekləndi, çəkildi xərclər, bunlar gəlir xərci bir dövrdə tanınır. Amma uzun müddətli aktivlərin alışı, avadanlıqların alışı, onların gəliri bir dövrdə tanınır, xərci isə hissə isə paylanır bir neçə onun istifadə müddətinə. İstər-istəməz sizdə mənfəət yaranır. Biz soruşanda o sualı verəndə ki, sizdə mənfəət bu qədər çıxmalı idi. Deyir, mənfəətdən işləmirəm. Mən QXT-yəm, mən mənfəətdən işləmirəm. Yəni, ona görə də yəni, bu hallarda mühasib, doğru bilən, işi bilən mühasib lazımdır ki, xidmət göstərən mühasib də yəni, haradasa bilməlidir. Gəlir nədir, xərc nədir, cari gəlir nədir, təxirə salınmış gəlir nədir. Yəni, müəyyən anlayışları mütləq olmalıdır. O ki, qaldı donorların tərəfi. Yəni, bizdən Maliyyə Nazirlik konkret hamı onu bilir ki, heç kəs deyə bilməz ki, biz kimdənsə ilkin sənəd istədik. Hətta hesabatın içində, hesabatın tərtibatı zamanı sırf mühasibatlıq səhvləri də olanda biz bəzən heç onu geri qaytarmırıq bu hesabatı. Onu yerində, yəni ki, lazım olan o ki, ümumiləşdirmə cədvəllərimizdə o göstəribsə bu maddəyə, mən bilirəm bu maddədə olmamalıdır, bu səhvdir, onu düzgünləşdirib ki, otuzururam düzgün maddəsində. Fikirləşirəm ki, sabah kimsə, hansısa bir qurum məndən soruşanda ki, bu axı belə verməyib, bunu belədir, bunda səhvdir. Yəni, argumentimiz var ki, savad mühasibəri çoxdur, elə bir savadı yoxdur. Yəni ona bir böyük bir qüsur kimi də baxmırıq. İmkan düşən kimi özlərinə onu deyirik. Sədrinə deyirik, mühasiblərinə. Amma yəni yanlış məlumatlar var ki, qrant alıb amma göstərmədi. İyanə daxil oldu, amma göstərmədi hesabatda, hər hansı bir kommersiya fəaliyyəti göstərdi, onu iyanə başlığı altında göstərdi, onun vergisini vermədi. Yəni, sponsor daxil olmaları var. Yəni, bunları göstərməmək təbii ki, yenə də deyirəm, hələ bizdən sizə, yəni Maliyyə Nazirliyi olaraq heç bir quruma bizdən heç nə, yəni xəlbəti informasiya getməyib, nə şikayət getməyib. Hələ ki, özünüzdən işləyirik ki, bu, artıq uşa vaxtıdır ki, yetişməyən vaxtıdır. Yəni, o müəyyən savada almaq və tələblər də nazirliyin, standart, yəni hesabatları, bu mütləqdir. Yoxsa biz o müəyyən o, deyir, xaos demək də istəmirəm, biraz kobud çıxır. Yəni, müəyyən o boşluğu indi-indi hələ aradan qaldırırıq. Çünki təşkilatlar var ki, ancaq hesabatlıq zamanı üzə çıxır. Mən hələ yanvar ayıdır hesabat alıram. Təsəvvür edin ki, elektron hesabat artıq cədvələ qeyd eləmişəm ki, hesabat, elektron hesabat, təşkilat verib hesabatı. O üstündən bir 3-4 gün keçəndən sonra kağız üzərində möhürsüz alma, imzalı hesabat alıram. Baxıram ki, cədvələşdirmək istəyirəm, görürəm ki, cədvəldə bu təşkilat artıq hesabat verib. İstəyirəm, zəng vuram, deyəm ki, ninirsiniz də, yəni elektronu vermirsiniz, təzədən nəyi ispat eləmək istəyirsiniz? Baxıram, məbləğlər fərqlidir. Yəni, birində fəaliyyətim olmadığı kimi göstərilir, birində fəaliyyəti olduğu kimi göstərir. Yəni, elektron da bir başqadır, kağızda. Lab dərinə gedəndən sonra aydın olur ki, elektronu verən bir təsisçidir, təsisçi özü də yox. Yəni, təsisçi rəhmətə gedib, onun artıq yoldaşı öz üzərinə götürüb bu. Yəni özü özünə
Özü özünə, yəni onu rəva bilib ki, yoldaşım yoxdur, yəni, elə bir hüquqi şəxs deyil də burada. Burada sırf yəni ki, elə bir ailə mülkiyyətini bölürlər də bu cür, belə bir yanaşmadır. Amma kağız üzərində verən hesabatda digər bir təsisçi verir, onun da möhrü yoxdur. Yəni kağız üzərində vermək istəyir, möhrü yoxdur. Heç vöyün də yadından çıxıb. Yəni əlində təsisçi sənədləri də yoxdur. Bu da hesab edir ki, artıq o rəhmətə gedibsə, artıq keçdi mənə mülkiyyət. Yəni özləri özləri üçün qərarlar veriblər. Bunun yəni belə halda nə etməlidir? Oca qarışdırmalısa müəyyən orqanları, amma mən yenə də deyirəm, yenə də QHT-lər, yəni artıq o qədər ünsiyyətdə olmuşuq ki, hələ də sizin tərəfinizdə də saxlayıram, çalışıram ki, yuxarılara çıxartmayım. Zəng vururam təşkilatın özünə, deyirəm ki, mənim bəs verdiniz, belədir, necədir vəziyyət? İzah edir mənə vəziyyət, bu cürdür. Bəli, biz yığışdıq təsisçilər, biz protokol tərtib elədik ki, mənə keçdi. Yəni o xanımın heç bir, yəni ola bilər onu sonradan götürsünlər o təsisçilər sırasına. Sonradan. Amma hələ ki, yox da onun hüququ ki, o hesabat versin. Üstürəm, sözünüzü bağlan kəsim. Bu, sizinlə elə yeri gəlmişkən, mən sözünüzü kəsim, bağlan kəsim. Digər qurumlarla, Vergilər Nazirliyi, Ədliyyə Nazirliyi, siz mərkəzi bir bank, informasiya bank sistemində vahid bir şəbəkədə əlaqələnirsinizmi, yoxsa siz onların məlumatlarını görmürsünüz? Yəni, siz necə koordinasiya olunur yəni, sizin mümkün, fəaliyyət? Yəni, mümkün, lazım olduğu halda mümkündür, amma yəni... Elə bir şəbəkə yoxdur. Misal üçün, elektron şəbəkə varmı siz görəsiniz ki, bu təşkilat vergisini verib ya yox? Yəni, istədiyimiz halda onu almaq mümkündür, amma o deməkdir ki, mən onu bütün günü oturub onu izləyirəm. Yəni, istədiyimiz halda mümkündür, bəli. İstədiyimiz halda mümkündür əlaqələndirmək bir-birimizdən. Yəni, ən azından telefon zənglərimiz bir-birimizdə ola bilir, müəyyən informasiyanı verə bilirik bir-birimizdə, bu mümkündür. Amma çox incitmirik də, yəni, dediyim kimi, daha o çox bir ciddi bir hal idi. Ondan qabaq da olmuşdu ki, iki müxtəlif möhürdən, yəni, bu hərc-mərcliyi yalnız hesabatlıq zamanı görürdük. Yəni, hesabatlar bizdə qəbul olunana qədər, bu sistem olana qədər, bizim özümüz də neçə ildir bunun üstündə işləyirik, irəliləşdir edirik. Əvvəl belə deyildi axı, əvvəl bizim üçün də çətin idi. Təşkilatlar, yəni adını pis çıxmasın, dırnaq arası deyirəm, ölü təşkilat qoymuşduq. Təşkilatlar bilinmir, özü təşkilatı var, yəni təsisçi də mövcuddur, amma təsisçinin yadından çıxıb ki, bunun təşkilatı var. Yəni belə hallar da o qədər idi, yəni yüzlərdən təşkilat var idi ki, təşkilat yadından çıxıb ki, bunun təşkilat nə vaxtsa yaradıb. Yəni bunların hamısını diriltmək, onların yadına salmaq, onların hesabata, yəni bəlkə də onların çoxsunun elə hədisə öz xeyrinə oldu ki, bugünlərim onlara yollar göstərildi ki, məsəl, ki, indi işlədirsən, bəzən olur ki, təşkilatlar hesab eləyir ki, mən vergidən almışam Vergilər Nazirində, uzun illər bizim belə bir söhbətimiz oldu, Vergilər Nazirində dayandırmışam rəsmən 3 il, 5 il, deməli mən Maliyyə Nazirində hesabat verməməliyəm. Buna bizim, yəni şəxsən mənim qanunvericidən irəli gələn cavablarım budur ki, qeyri-hökumət təşkilatı haqqında qanunda yazır, Vergi Nazirliyinin adını çəkmir, yazır Maliyyə Nazirliyinə ildə bir dəfə hesabat verilməlidir. Və demir ki, vergidən asılı olaraq ya olmayaraq. Konkret deyilir ki, və İnzibati Xətalar Məcələsində 462-ci maddəsində deyir ki, bu hesabatın verilməməsinə görə əvvəl xəbərdarlıq olunursunuz, xəbərdarlıq müddətində də verilmədiyi harda, yəni bunun cəriməsi var. Bunu sizin yadınıza salmaq istəyirəm. Onsuz da qeyri-hökumət təşkilatları belə baxanda vergi ödəyicisi deyirlər. Yəni onların gəlirləri, söhbət QHT-nin özündən getmir, söhbət onların gəlirlərinin vergi obyekti deyil. Sırf orada qalır bir muzlu işçilər, QHT-lərin də əksəriyyətinin muzlu işçisi də olunur. Deməli, onsuz da bunlar vergidən, demək olar ki, vergi vermirlər. Muzlu işçi olanda gedirlər, bağlayırlar, tutaq ki, Ədliyyə Nazirliyində. Bugün bağladı ki, mən 5 il, 10 il fəaliyyət göstərməyəcəm. Hesab edir ki, bundan qurtardım mən məsuliyyətim. Gələn il kimsə haradansa maraqlı bir təklif görür, layihə görür, elan görür, gedir, qoşulur, qrant alır. Amma Vergilər Nazirliyində bu gedir, fəaliyyətini 10 il dayandırıb. Yəni, onu dayandırmaq hesabat üçün eləyir dayandırmağa, amma qrant alanda yadından çıxır ki, mən gedim vergidə bunu açdırım. Deməli, mən Maliyyə Nazirliyi olaraq, nümayəndəsi olaraq bunu hesabatını tələb etməsiydim.
Mən bunu görməyəcəkdim. Mən heç kəs görməyəcəkdi ki, bu vergidə bağlayıb, amma verilməlidir. Və bunu aradan qaldırmaq üçün bu sualı keçən illərim hesabatlarda sadələşdirilmə aparan zaman, biz yəni hesabatların formalarını 4-dən 2-yə endirən zaman, həm də arayış forması tərtib etdik. Fəaliyyətinin olmaması barədə arayış. Sadə bir formada, hətta içinin də bütün orada nə yazılmalıdır, hansı cümlələr istifadə olunmalıdır, artıq bizim tərəfimizdən yazılıb və Nazirlər Kabineti təsdiq edib. Və o formada bir qalır ki, təşkilat rəhbəri adını yazsın, yəni bunu mən imzaladım və onu elektron formada. Bunu istəyir, yəni Avropada oturmuş olsun, hesabat dövründə QHT rəhbəri istəyir, Amerikada olsun, yəni dünyanın hər bir nöqtəsindən o bir dənə arayışı 5 dəqiqə sizdən vaxtınızı aparır ki, onu açıb, o arayışı fəaliyyətinin olmaması barədə vermək. Qətiyyən sizin, yəni Vergilər Nazirində fəaliyyətini dayandırması, yəni hansı fəaliyyətini dayandırmasına söhbət getmir, bilinmir. Çünki onsuz da sizin fəaliyyətiniz vergi obyekti deyil, yəni istənilən halda. Ona görə də yəni, bu sizi hesabatlıqdan azad etmir. Sadəcə olaraq arayış forması, fəaliyyətinin olmaması barədə arayış. Mütləqdir. O ki, qaldı donorlar hansı hesab, yəni sənədləri istəyir. Mən nə qeyri-hükumət tərəfinin tərəfində dayanmaq istəmirəm, nə donor tərəfində. Donorlar müxtəlifdir. Var Gənclər Fondu, var Şura, var xarici donorlar, çoxlu sayda xarici donorlardan da vəsait. Və donorun pul verdiyi üçün özü xarici donordur. Bəzən QHT-lər deyir, mən hesabatı QHT-yə donora vermişəm, bu cür vermişəm. Aldığım pulu. Bəlkə elə o hesabatı sizə verim, yəni bundan bağlansın söhbətlə. Yəni elə başa düşür, ona izah olunur ki, maliyyə hesabatı nə deməkdir. Yəni hansısa bir, tutaq ki, Oxfam-dır, ya gizli, ya hansısa bir xarici donordur. Özünün istədiyi formada hesabatı alması onun bizim müdaxiləmiz qətiyyən ola bilməz. O verdiyi pulu verir biri, 10 min, biri 30 min, biri 100 min pul verdi və istədiyi kimi, yəni o işin gedişatını da hansı rəsmi sənədi istəyəcəksə, o donorun öz ixtiyarındadır. Yəni, ona biz qətiyyən qarışmaq, yəni onun heç bir standartı yoxdur. Çünki yəni, mühasibat uçotunda da, beynəlxalq standartlarda da var belə bir anlayış, idarə etmə uçotu və maliyyə uçotu. Yəni, bizim aldığımız hesabatlar, bax bu mühasiblərdən aldığımız hesabat maliyyə uçotudur. Maliyyə uçotundan irəli gələn hesabatlar formasıdır. Bunun standartları var. Bir də var, idarə etmə uçotu. Hətta o bütün qurumlar, hər bir qurumda, QHT-də də var o var, kommersiya təşkilatlarında da var, o büdcə təşkilatlarında da var, daxili sənədlər. Hər bir idarə rəhbəri, hər bir qurum rəhbəri işin düzgün təşkil edir üçün özü istədiyi formada cədvəl cızıb, o cədvəllərin doldurulmasını xahiş edər ki, mən yəni mənim üçün bu cür rahatdır nəzarətə əldə saxlamaq. Belə bir şeylər var. Bir də var belə bir sual ki, şura bunu istəyir ya bunu, bu büdcə, yəni çox yerdə deyir o, büdcə, siz haradasa Gənclər Fondundan alınan vəsaitlərə gələndə, ya şuradan alınan vəsaitlərə gələndə, onlar, yəni ilkin olaraq büdcədən maliyyələşdirdiyi üçün, büdcə maliyyədir. Yəni ona görə də istər-istəməz büdcə təşkilatlarının o normativləri onlara da şamil haradasa olmalıdır ona görə ki, ola bilməz ki, yəni, büdcə təşkilatlarının qarşısında qoyulur ki, bugün işığa bu qədər xərcləyəcəksən qaza, bu qədər xərcləyəcəksən normalar var da, büdcə üçün normalar var. O haradasa büdcənin bütün vəsaitlərinə, o cümlədən şuraya verdiyi vəsaitlərə və Gənclər Fonduna verdiyi vəsaitlərə də şamil olunmalıdır. Bu xərci nəzərdə tutursunuz, yoxsa verilən qrant? Verilən, axı o büdcə bunu verirsə Gənclər Fonduna ya 1 milyon ya 3 milyon ayrılırsa ki, o sizlərə ayrılsın, sonra onun hesabatını istəyir və Gənclər Fondu qətiyyən ola bilməz ki, versin öz tərəfindən ki, get, yəni bu kompüter 1500 manatadırsa, orta qiyməti, onun bazar qiyməti, sən ona get 1000 manata al və dinlən ki, mən özüm bilərəm, mən QHT-yəm. Yəni burada haradasa büdcə normaları, xarici donorlar onu eləyə bilir və bugündən təşkilat gətirib deyəndə ki, birdən-birə 100 min aldın, onun baxanda xərclərinə yazır tədbir xərci, getdi birdən-birə 70 min xarici donor verdi. Mən də ilkin sənədini almaq ixtiyarında deyiləm, ya da keç marağında da deyiləm. Göstərmirsən, bu da məsuliyyətli özündür rəhbər olaraq da. Amma fikirləşəndə o tədbirdə onlar görəsən nə yedilər. Yəni onların
Nəyə? Sual doğur da, istər istəmə, tədbir də keçirdik, elə bilir, yemək də verildi, içmə. No, 70 min çıxmır axı, haradasa da. Fikirləşirsən, olmur axı. Sağlıq boyuna bir günə. Bir günə düşüb yəqin. Amma o xarici donurdu. Amma büdcədən verilən vəsaitlərdən bu qeyri-mümkündür bu. Büdcənin vəsaitidir. Yəni, ilkin başlanğıcda büdcə vəsaitidir. O ki, qaldı bu, deyirsiniz, uşaq bulur. Yəni, biz də bir fiziki şəxs olaraq, yəni, dövlət qurumunda çalışmamızdan başqa, yəni, hər birimiz bir, həm də fiziki şəxsdir, bizim də ailəmiz var. Biz də o işıq pulundan da, qaz pulundan da, o 1%-dən də, 1%-dən də çox narazıq. Mən özüm də bir, yəni, bir pedagog kimi fikirləşirəm ki, onsuz da 4% verirdim də aldığım müəllim pulundan. İndi təzən üstündən 1%-də, elə bir dəfəm də geləyərdim də bunu 5%. Yəni, bizim də narazılığımız var, amma iş orasında da görürsünüz ki, 1%-ə narazılığımızı bildiririk. Dolayısıyla gəlirlərimiz arta bilmir, biz vergilər artmıyıb. Büdcənin gəliri nədən ibarətdir? Vergilərdən. Vergilərdə elə bir kütləvi, yəni belə gözə görünən artım yoxdur, amma xərclər, əgər xərcləri bazara bugün yönəltsək, bazar qiymətlərinə, gəlirlərimizi isə saxlasaq keçmişdə, o nə cür olur? Mümkün deyil, ona görə istər-istəməz bugün xərclərimizi gəlirlərimizə uyğunlaşdırmalıyıq. Digər halda onda gərək büdcə gəlirləri haqqında. Başqa sual olan varsa, buyurun. Sizin sualınız var. Həsən Abbasov, Gənc Xəzər Mühəndisləri İctimai Birliyin sədriyəm. Əslində, verdiyim sualı bir o qədər rica edirəm, kritik sual kimi dəyərləndirməyəsiniz. Təbii ki, bugün 170-170-ci təşkilat varsa, onların üçün də fərqlənən təşkilatlardan fəaliyyət istiqamətindən görə bir də bizi ona görə ki, biz mühəndisliyi tətbiq eləyir, biz texniki sahəni tətbiq eləyirik. Sadəcə sualım ondan ibarət ki, bəlkə də ola bilsin sualdan sual doğacaqdır. Bugün biz mühəndisi sahəsində keçirdiyimiz layihələr var. Mühəndisi sahəsində, ümumiyyətlə texniki sahədə keçirdiyimiz layihələr var ki, bugün büdcədən ayrılan müəyyən bu grant ki, bu layihələrin tam keyfiyyətli, belə deyək, tam uğurlu keçməsinə bir o qədər zəmanət vermir. Çünki mühəndisi sahəsi elə bir sahədir ki, burada keçiriləcək hər hansı bir layihəni daha uğurlu sona çatdırmaq istəyirsənsə və daha yaxşı bir nəticə vermək istəyirsənsə, burada hər hansı bir texniki qurğular alınmalıdır, hər hansı bir abadanlıq alınmalıdır. Misal üçün, bizim fikrimiz var ki, bugün təbii ki, özəlliklə də milliləşmə siyasətində dəstək vermək istəyiriksə bir təşkilat olaraq, lazımdır ki, yerli kadrları, yerli ixtisaslı kadrların sayını artırmaq. Bugün bir türk dəvət olunur Azərbaycan, misal üçün deyirəm, niyə dəvət olunur? Hər hansı bir qazma prosesində bir işi görmək üçün. Və türk gəlirsə, mütləq şəkildə öz briqadasında gətirilmiş olur və nəticədə nə olur? Azərbaycandan say müəyyən qədər azalır. Ancaq biz bu işi görə biləcək kadrların sayını artırsa, bu kadrların belə deyək, inkişafına dəstək olsa, bu işi bizimkilər də görə bilər. Ancaq müəyyən cəmiyyətdə böyük problemdən biri odur ki, insanlar, gənclər peşə təhsil məktəblərinə pul verə bilmirlər. Biz istəyirik ki, bu layihələr biz həyata keçirək. Biz ödənişli sosial layihələr olaraq bu layihələri reallaşdıraq. Bugün bir qazma prosesini izah eləmək üçün qurğu, müəyyən bir simulator proqramları var, müəyyən bir mini modellər var ki, həmin qurğularla bu dərsləri keçmək olar və məqsədimiz bu dərslər ödənişsiz keçməkdir. Regionlarda ola bilər, Bakı, Bakı, kəndlərdə olar. Bunu keçirmək üçün biz bir qurğu sifariş eləmək istəyirsə, bu minimal olaraq gəlir Azərbaycana 15-20 min dollara. Ancaq ayrılacaq müəyyən bir 15-20 min manata biz bu layihələri keyfiyyətli şəkildə keçirməyə heç bir halda mümkün deyil. Təbii ki, mən dəstəkləyirəm multikulturalizm layihələrini, tolerantlıq layihələri, Qarabağ bizim dərdimizdir, bizim acımızdır, bunu biz təbliğ eləyəcəyik. Biz elmi texniki layihələrlə də buna dəstək ola bilərik. Ona görə də bugün mənə maraqlı olan mövzulardan biri odur ki, ayrılacaq büdcə üçün ayrılan 20 min manat, yəni gənclər təşkilatı üçün ayrılan 20 min manat nəyə əsasən hesablanır? Bütün təşkilatların fəaliyyət istiqaməti nəzərə alınırmı? Yəni, misal üçün, texniki sahə üçün bu büdcədə böyük bir layihənin həyata keçirilməsi bir o qədər də uğurlu alınmır. Yəni, sualım budur ki, yəni bu layihənin həyata keçirilməsi mühəndisdə bu büdcə nəyə əsasən hesablanır? Deməli, Gənclər Fondunun yəni, maksimum məbləği o yəqin ki, Faiq müəllim özü cavab verər. Amma sizin yəni, dediyiniz o təkliflər çox gözəl təkliflərdir. O həyata keçirmək istədiyiniz layihələr çox gözəl. Mənim də hardasa bildiyim qədər, yəni biraz mənim sahəmdən uzaqdır, amma bildiyim qədər Əmək Nazirliyi mövcuddur və bu gün də həmin nazirliyin qarşısında
onların qoyduğu o proyektlər var ki, peşə təhsilini, yəni işsizlər üçün, peşə təhsili mövcuddur ölkədə, amma daha çox elə peşələrdir ki, onlar, yəni onsuz da onların həmin peşəkarları var ölkədə və işsizlərin də sırasında çoxdur. Amma siz dediyiniz kimi, yəni unikal peşələr, bünlərim onların ölkəyə gətirilməsi, onların, yəni o cür professional insanların, peşəkarların ölkəyə gətirilməsi və müəllimlər kimi və onların təbliğ eləməsi, onların sayların çoxaldılması hardasa o nazirliyin necə deyərlər, öhdəsində düşən bir işdir və onların perspektivlərindən biridir. Yəni onlar belə bir perspektivlərə qarşılarına qoyublar və nazirlik də çoxlu sayda, yəni onların vəsaitləri ki, xərclənir, büdcə vəsaitlərinin ayrılanda eyni zamanda işsizlərə peşə təhsillərinin verilməsidir və onlar bundan da həmin büdcədən də başqa layihələr həyata keçirirlər. Mənə gəlir ki, bax belə sahələri, yəni bəzi mövzuları siz Gənclər Fonduna elədiyimiz kimi, amma bunu isə Əmək Nazirliyindən əməkdaşlıq eləsəz, həyata keçirsəz, həm daha artıq vəsait alarsınız və həm də daha professional elə bir yanaşma əldə etmiş olarsınız. Yəni, onlar bu sahədə professionaldır. Sizdən elə bir təkliflər, oradan da professional yanaşmalar və maddə dəstəyi. Mənə gəlir ki, istiqaməti o cürə yönəltsiniz, sizə daha yaxşı olardı. Əslində, bu qaldırılan məsələ, belə deyim də, normal, maraqlı bir məsələdir. Yəni, və faydalı bir işdir mühəndislik, ümumiyyətlə, elmi-texniki tərəqqi. Azərbaycanda daha çox gənclərin bu sahəyə getməsi, tibb, elmi-texniki tərəqqini öyrənməsi humanitar sahə öyrənməkdə daha faydalıdır. Bunu açıq edirəm. Amma Faiq müəllimin sözünün qüvvəti, bir gənclər fondu, hər hansı bir ixtisaslaşmış təşkilatı onun istədiyi büdcə səviyyəsində maliyyələşdirə bilməz. Bu da normaldır. Birisi niyə maliyyələşdirə bilməz? Çünki bunun üçün ixtisaslaşmış yerlər var. Məsələn, elm fondu. Məsələn, elm fondunun verdiyi məsələn, maliyyə yardımı, grantının həcmi kifayət qədər normaldır və s. böyükdür. Kifayət qədər. Və alınan avadanlığı da elm fondu öz balansına qəbul edir. Yəni, təşkilatın balansına qoymur. Yəni, çünki orada da onu da qınamaq olmur, o fondu da qınamaq olmur. Ona görə ki, o təşkilatın hər hansı elm adamının fərdi şəxsi şəkildə müraciət eləyir, aldığı, maliyyə vəsitəsindən aldığı avadanlığı garantiya yoxdur. Bu köhnə avadanlıq alacaq, necə avadan, onun sertifikatlaşması varmı və s. Qaldı ki, məsələn bizim gənclik illərimi yadıma düşür. Biz məktəbdə oxuyanda, belə deyəcəz, o dövrə sovet dövrüdür. Bizi kombinat var idi, kombinat aparım. Mən avtodial oxuyurdum, misal üçün. Maşın və avtosilesiyalarına da oxuyurdum. Yəni, həftənin bir günlüyü bizi apardılar ki, get o ixtisası öyrən, məktəb. Ya, o dövrün də gözəl xüsusiyyətləri var idi və adam var idi, parketçik idi. Yəni, məktəb şagirdindən söhbət gedir. Ha. Biz avtodiala, oradan prava da alırdıq hətta o məktəblilərinə. Biz o zaman, deməli, bütün o maşın qurğularını, maşını necə idarə eləməkdə və s. bunun hamısını öyrənirdik. Ona görə də bu texnoparklar var məsələn. İndi bizdə yavaş-yavaş bu proses gedir də. Texnoparklar məsələsi var. Bir də bilirsiniz nədir? Sizi qınamırıq. Siz istəyirsiniz yaxşı layihə keçirir. Əslində bu istək çox normaldır. Və mühəndislik və s. Amma Azərbaycanda hamı düşür bir donor təşkilatlarına. Donor təşkilatlarının siyasi var da Nazirlər Kabinetində təsdiq olunmuş bir siyahı. Elə bilirlər ki, donor təşkilatı elə hər şeyi verməlidir. Bu mümkün deyil. Çünki vəsait ona çatmır. Amma bir xarici təcrübə var, məsələn, uzağa getmək bizim Türkiyə, yaxın qardaş, qonşu dövlətimiz, Amerikanın özündə. Qeyri-hökumət təşkilatlarının büdcələrini bir il əvvəlcədən özəl qurumlar formalaşdırırlar. Bax, mən sizə tövsiyə elərdim ki, düzdə indi də o da çətinləşib. Əvvəl bu yaxşı idi. 2000-ci illərin ortalarına qədər özəl qurumlar bu maliyyələşdirdilər. Özəl qruplar, o korporativ, sosial məsuliyyət deyilən anlayış, özəl qurumlar, bax, belə təşkilatları daha çox maliyyələşdirməlidir. Məsələn, Türkiyədə bir təşkilat tanıyıram, illik büdcəsi 3 milyon dollar həcmində. 3 milyon bir qeyri-hökumət təşkilatı. Onda da hamı normal baxır. İndi bizdə kiminsə 3 milyon dollar büdcəsi olsaydı, vəssalam, qutardı. Mətbuat da yazacaqdı, da yazacaqdı ki, orada ixtisaslaşmış təşkilatlardır bunlar. Və özəl qurumlar həvəslə həmin qeyri-hökumət təşkilatına vəsait ayırırlar. Bilirlər ki, onun
Nəyə görə ayrıla bilirsiniz? Niyə? Qabaqçadan təqdim etdiyi proqrama görə. Bir il qabaqçadan o özəl qurumdan gedib danışıqlar aparılır. O proqram müəyyən olunur. O proqramın bütün detalları müzakirə olunur. Onun büdcəsi müzakirə olunur. Və siz sübut edirsiniz ki, mən bu məsələni təklif eləməklə çox gözəl layihə keçəcəm və elmi texniki tərəqqiyə bir tövbə verəcəm. Hansısa bir kəşf olacaq, hansısa bir yaradıcılıq. Ona qalsa Gənclər İdman Nazirliyi də məsələn yaradıcılıqla bağlı çox layihələr keçirirlər ki, gənclərimiz kəşflərlə məşğul olur və s. yeni yetimələrimiz və s. Bu yaxınlarda Elmlər Akademiyası ilə gənc alim müsabiqəsi və s. Ona görə də bax, belə deyək də, sizin suala ancaq belə cavab vermək olar. Mən diqqətimi cəlb elədi, maraqlı sualdır, ona görə cavab verdim sizə. İşləyir mikrofon. Bir də üzr istəyirəm. Əslində biz 200-dən çox şirkətlə işləyirik. Orxan bəylə də son görüşümüzdə də layihəni təqdim eləyəndə də mən göstərdim. 2014-dən etibarən BP ilə fəaliyyətimizi dayandırmışıq, amma Şulanmur şirkəti ki, bura daxil. Ancaq məsələ nədir? Bu şirkətlərlə işləyərkən sadəcə zaman ikisi çox olur. Misal üçün, bir şirkətlə fəaliyyət görsən, deyirsən ki, 4 kvartal ərzində hər dəfə müəyyən bir universitetin, müəyyən bir məktəbin tələbələrinin gətirəcəyi praktiki dərslərə. Deməli, şirkətlərlə işləyərkən problemlər nə olur? Zaman ikisi olur. Zaman ikisi nədən irəli gəlir? Misal üçün, deyirik ki, 4 kvartalda, hər kvartalda, yəni 3 aydan bir sizin şirkətdə olacaq. Bu 3 ayda ya şirkətin hansısa bir sustainable proqramlarla məşğul, yəni sosial proqramla məşğul olan bir əməkdaşı dəyişərsə, birinci problem. Direktor dəyişir, ikinci problem. Üçüncü problem nə olur? Təsadüfən həmin şirkətin həmin vaxtlarda müəyyən bir tədbirləri çıxır. Və hər dəfə olaraq yazışmalar, danışmalar, get-gəl, bu zaman ikisindən bərabər müəyyən qədərlə bəzən ümitsizliyə də gətirib çıxarır və s. problemlər yaranır. Əslində, bu cür korporativ işləmək daha şərait, daha əlverişli, verimlidir. Ancaq mümkün olmur çox bəzən zaman. Ona görə biz çalışırıq ki, təşkilatı daxilində müəyyən bir elmi-texniki baza yarada. Ancaq 2014-cü ildən bu günə kimi artıq müəyyən bu iqtisadi vəziyyət şirkətlərin sosial layihələrinə ayırdığı büdcələri kəsilməsindən gətirib çıxartdı. Misal, şirkətlər bugün cost saving edir, xərclərini aşağı salır, sosial layihələri çıxardıblar oradan, müəyyən ayrıntılar ümumiyyətlə kəsilir. Ona görə biz təşkilatlar artıq başlamışıq ciddi sıxıntılar keçirməyə. Artıq bazanı böyütmək lazımdır, artıq şirkətlərlə işləmək çətinləşib müəyyən qədər. Amma yenə də hər gün yeni şirkətlər açıb, maksimum dərəcədə çalışırıq ki, daha dinamik, daha belə deyək, çaba göstərək bu sahədəki fəaliyyətimizi yüksək səviyyədə tutmağa çalışaq. Doğru qeyd elədiniz, yəni şirkətlərlə əməkdaşlığı burada yüksək tutmaq lazımdır. Çox sağ olun, mən də hər kəsi salamlayıram. Deməli, çox doğru qeyd elədiniz. Biz son dəfə siz izah vermişdiniz ki, çalışdığınız strategiyanız filan məsələlərlə bağlı təşkilatın ümumiyyətlə hesabatda olduqca rəngarəng idi. Bir məsələni qeyd edim ki, Prezident Yada Gənclər Fondunun o təşkilatlar və fiziki şəxslərə ayırdığı vəsait bildiyiniz kimi hər qrant müsabiqəsində fərqli ola bilər. Müşahidə Şurasının qərarından asılıdır ki, hər qrant müsabiqəsi öncəsi hər hansısa bir məbləğ fiziki şəxslər üçün və təşkilatların da A və B kateqoriyası üçün fərqlənə bilər və gələcəkdə hər hansısa başqa bir kateqoriya da əlavə edilsə, o kateqoriya uyğun da maliyyə vəsaitinin ayrılması, yəni norması müəyyənləşəcəkdir. Bir məsələni qeyd etmək istəyirəm ki, biz daha çox fiziki şəxslərə aiddir, amma təşkilatlar da bir növ bunu belə deyim, öz silahlanmasına götürsə, belə demək mümkündürsə, yaxşı olar ki, fiziki şəxslərə verilən vəsait heç də sosial sahədə olan hər hansısa bir fiziki şəxsin gördüyü sosial, belə demək mümkündürsə, nöqsanı və yaxud çatışmazlığı birbaşa aradan qaldırmaq üçün nəzərdə tutulmur təbii ki. Bu, pilot xarakterli bir layihə kimi buna yanaşmaq lazımdır və bu məsələyə bu və digər formada həmin ayrılmış vəsaitlə onu ictimailəşdirərək daha çox o maraq qrupunda olan insanları ora cəlb edərək, potensial digər kommersiya hətta donorlarını gələcək fəaliyyəti üçün təmin etmək məqsədləşir. Eyni zamanda təşkilatlarda da bu qoyulmuş limit heç də hər zaman maksimal limit verilməyə bilər. Təşkilat 20 min azərbaycan kifayət qədər böyük məbləğdirsə, amma müşahidə şurasının qərarına görə bu və digər səbəblərdən layihələrin qiymətləndirilməsi meyarlarına uyğun olaraq, məsəl üçün şərti olaraq deyirəm 10 min də ola bilər məsəl üçün və sizin ilkin nəzərdə tutduğunuz layihə üçün xərclər 2 qat azalıla bilər. Ona görə də bundan bütün qarşınıza qoyduğunuz hədəflərin aradan qaldırılması və həyata keçirilməsi deyil, nə qədər baxmayaraq ki, çox nəcib bir ideya, yəni layihə təqdim etmək fikriniz var gələcəkdə də sosial vəsaitsiz və kommersiya məqsəd olmayan təbii ki və regionlarda gənclərin bu sayədə
maarifləndirilməsini təşkil etmək məqsədilə. Amma siz bu vəsaitdən çalışan layihənizin icrası eyni zamanda bir imkan kimi yararlanasınız ki, bir növ pilot xarakterli olsun və bu vəsait sizin layihənizin daha da geniş sözün yaxşı mənasında səs-səda yayılmasına səbəb olsun və potensial digər ola bilər ki, siz heç bunu gələcəkdə kommersiya məqsədi ilə, amma bir növ sosial məsuliyyət çərçivəsində də edə bilərsiniz. Kim gəlirinizi hər hansısa bir digər şirkətdən götürüb, amma yenə də gənclərə bunu təmənnalı şəkildə maliyyə imkanları sizə verər. Yəni bir növ gənclər fondunun verdiyi vəsait mütləq bütün qarşınıza qoyduğun hədəflərin yaxşı olardı çatsa, amma reallıq olardı ki, bu vəsaitin sizin qarşınıza qoyduğunuz hədəflər çatmaya bilər və ən xüsusda gənclər təşkilatları çalışır ki, bir qısa müddətdə bir layihə ilə bir neçə problemi həll etmiş olsun. Bu da yaxşı xüsusiyyətdir əslində, maksimalizmlə irəli gəlir, amma reallıqla da məsələ yanaşsaq, məncə düzgün olar. Hər birinizə uğurlar arzulayıram, çox sağ olun. Başqa sual olan var? Origami təşkilatının sədri Namiq Nəcəv. Mənim ümumiyyətlə sual deyil, bir fikirlə bölüşmək istəyirdim. İcbari sığorta ödənişlərində bir qədər QHT-lər uyğunsuzluqlarla qarşılaşırlar. İcbari sığorta təşkilata ayrılan qrant müəyyən vaxtla məhdudlaşır. Sığorta təşkilatları illik müqavilə bağlayırlar və ödənişləri qrantın müddətindən asılı olmayaraq bir özlərinin standartları ilə tələb edirlər. Mən bunu Gənclər Fondunda ayırd etmək istədim. Mənə bildirirlər ki, təlimatlar imkan vermir ki, bu nəzərə alınsın. Yəni, bu uyğunsuzluqdur. Fakt bir yanda qalır. QHT məcburdur ki, sığorta təşkilatının tələbini ödəsin. Bax, bir qədər orada vəsait itir. Sığorta təşkilatının nümayəndəsi yoxdur. Amma mənə elə gəlir bu Gənclər Fondunun, necə deyərlər, özü həll edə bilərdi. QHT-lərin mövqeyini nəzərə alınsın ki, QHT-nin vəsaiti itməsin. Yəni, bir manat əgər hesabat tələb olunursa, biz ödəyirik 11 manat və 10 manat itir. Nə üçün itir, biz bilmirik. İcbari sığorta, o məsələni mən araşdıraram, yəni işdə qaldıraram bu məsələni. Mütəxəssislər bir fikir söyləyərlər. O, mənim özümün bir sualım var, bunu araşdırmadan qabaq onu bilmək istəyirəm. İcbari sığorta məsələsi muzlu işçilərdən yaranır, yoxsa bəs muzlu işçilərin sizin qrantınıza nə qədər aidiyyatı var? Müddətli müqavilə bağlanır, əmək müqaviləsi və tutaq ki, 3 aylıq müqavilə bağlanır. Biz ödəyirik sığorta təşkilatı tələbinə 1 illik müqaviləyə əsasən. Onlar 3 aylıq müqaviləyə əhəmiyyət vermirlər. Başa düşdüm. Onu başa düşdüm, sualım başqa cürdür. Bax, ümumi belə götürək, var qeyri-hökumət təşkilatı, var qeyri-hökumət təşkilatının daimi bir muzlu işçisi ya iki muzlu işçisi, əgər varsa. Bir də var, hər hansı bir layihə həyata keçirəndə mütəxəssislər dəvət edir, istəyir mühasib olsun, istəyir digər bir mütəxəssislər olsun və onlar fərdi sahibkarlardır, böyündən gəlirlər. Bir də bu işçilər var, onlar qrant müddətinə gəlir. 3 aylıq, 7 aylıq, yəni qrant dövrü boyu, 2 illik, bir də bunlar var. Onu demək istəyirəm, sualım odur ki, icbari sığorta eləyəndə siz yəqin ki, öz muzlu işçilərinizdən danışırsınız. Onlardan da, yəni icbari, o dövrdə, yəni hara getsə, icbari elə bir mütəxəssis həm sizdə çalışır, həm digər bir layihədə çalışır, bir neçə layihədə çalışır. Bu icbari sığorta nə cür olur, o qəribədir mənə. Təbii ki, mən o mütəxəssislərdən araşdıracağam, amma mənə maraqlıdır ki, mən
Tutaq ki, bugün rəsmən Maliyyə Nazirliyinin işçisiyəm, muzlu işçisiyəm və icbari sığortaya cəlb olunmuşam. Amma digər təşkilatlarda tədris edirəm. İqtisad Universitetində tədris edirəm hər hansısa bir, yəni müəyyən bir dövrdə. Axı mən hər dəfə, hər bir qurumdan icbari sığortaya cəlb olunmuram, bir dəfə, yəni əsas iş yerimdə olur. Ona görə də bu sizin də cəlb elədiyiniz o işçilər ki var, kimləri ki götürmüsünüz, onlar hər hansısa bir daimi bir yerdə onların var və onlar cəlb olunmalıdır. Hər qrant üçün ayrıca icbari sığorta olmur axı. O ki qaldı sizin muzlu işçiniz. O təşkilat muzlu əmr yəni əmək kitabçası o işçiyə ayırır ki, ya özünü rəhbər olaraq, ya kimisə bilir ki, bunu daima yəni, əmək haqqını təmin eləyə biləcək. Belə deyil, axı, qrantdan qranta mən onu götürdüm. Yəni, bunu biraz müəyyən düzdür. Mən sığorta məsələlərini, yəni bizim haradasa əvvəl şöbəmizdə, bizim şöbəmizin, yəni, sığortadan əlaqəsi çoxdur sığorta qanunvericiliyinə. Qaldıraram və müəyyən sualları araşdıraram və Faiq müəllimə gələ məlumat verərəm nəticəsi barədə. Onlar da təbii ki sizə. Amma mənim özüm bax o müəyyən anlaşılmazlıqları aradan qaldırmaq istəyirdim ki, sualı verəndə biraz necə deyirlər, qramatik sual verim də hardasa ona görə maraqlıdır. Yəni Sevinç Hanım, vəziyyət bugün belə qeyd-i əmək müqabiləsində istənilən qramda işçiləri muzlu işçi qəbul və çox qəribəsi də olur ki, hər dəfə icbari sığortaya cəlb edir. Deyirsiniz, biz məcburuq buna etməyə. Təlimatda bu tələb olur. Qeyd-də bunu etməsə, bir növ təlimatı pozacaq, hesabat qəbul olunmayacaq. Mən də onu soruşuram ki, və ən maraqlısı da olur ki, sığorta təşkilatında bir illik müqavilə bağlı, üç aylık qrant müddətində müqaviləni bağlamaqda imtina edir. Deyir ki, bizdə qanun budur. Bir illik var sığorta. Və bizim qayışımız nə? Bir QHT təşkilatı olaraq, Aligari təşkilatının savadlı sualını nədən edir? Ayıdır, olursun ki, nə üçün biz bir illik icbari sığorta ödəməliyik hər dəfə? Əslində isə hesabatda ayrılan məbləğ onun onda bir faizi, yəni hesaba 3 aylıq, ən aylıq qrant fəaliyyətinə cavab etmək. Hesabı bilmiyor musun ki, qrantlar? Xərcləsin, adım qoyan xərcləsin. 3 aylıq mənim qrantım var. Mən muzlu işçinin, 6 muzlu işçinin bir illik icbari sığortasını ödəyirəm. Mən başqa bir şey yoxdur. Sual bundan. Bu sual qaldıraram. Dedi ki, təlimat tələbədir. Gənclər fondunun təlimatındır. Mən də onu xahiş edirəm ki, əgər bugün biz maliyyə məsələlərini müzakirə ediriksə, xahiş edirəm, nəzərə alın ki, belə uyğunsuzluq mövcuddur. Mən sizin sualınızı cavablandırım, mənim. Siz 2016-cı ildə 2 dəfə qrant almışsınız Gənclər fondu tərəfindən, düzdür mü? 2-cə dəfə olub. 8-ci, 9-cu da sizin şəfə qrantı almış. Bəli, 2 dəfə. Xeyr, keçid deyil. 2016-cı ildə siz 2 dəfə qrant almışsınız. Və heç bir təşkilatın qarşısında şərt olaraq qoyulur ki, sizin layihəniz 3 aydan az olmamalıdır. Sizin əgər hər hansısa bir etirazınız icbari sığortaya görədirsə, siz layihələrinizin müddətini 6 aylıq edin
və il ərzində 1 illik, 2 dəfə qrantınızı 1 ili təsdiqləyir. Və 1 ilin ərzində siz həm işçiyə əmək haqqı verəcəksiniz və eyni zamanda kiminsə hər hansısa bir işsizlik problemi aradan qaldırılacaq və onun icbari sığortasının 1 ili tutulub ödəniləcək hansısa bir şirkətə. Yəni, biz fond olaraq kimsəyə 1 illik deyil, 3 aylıq müqavilə bağlayın, o bizim səlahiyyətimizdə deyil. Siz 1 il, 2 dəfə qrant alırsınız, 6 aylıq etsəniz layihə müddətinizi, bu 1 ilidir. Və sizin də icbari sığortaya ödədiyiniz məbləğ 3-4-5 manat arasıdır illik. Və siz əgər eyni işçini il ərzində işə götürürsünüzsə əmək müqaviləsinə əsasən və keçən dəfə siz əgər həmin şəxsin icbari sığorta etdirmişsinizsə, ikinci dəfə həmin o sənəd keçərlidir. Sizə heç kim deyə bilməz ki, nə üçün bir illik sığorta etdiyiniz şəxsi ikinci dəfə yenidən sığortalayın. Mən çox xahiş edirəm, sualları verirsiniz, amma onu düzgün, yəni bunu da mən inanmıram ki, Elmar sizə desin ki, yox, belə deyil. O mümkün olan bir şey deyil. Siz əgər tutaq ki, N adlı şəxsi işə götürmüşsünüzsə əmək müqaviləsi ilə, onu sığortalamışsınızsə ilin əvvəlində, ilin sonunda da sığorta keçərli sayılır. Onu sizə heç kim pretenziya eləyə bilməz, onu sizə irad tuta bilməz. Mümkün deyil. Yəni, ikinci dəfə cəlb etməli deyil. Xeyr, biz belə bilmirik ki, smeta tutulanda siz həmin iş üçün işə götürəcəksiniz, yoxsa fərqli bir adama. O cəhətdən biz icbari sığortanı yazırıq. Əgər siz eyni adamdırsa, o sənə təqdim olunur. Fərqlidirsə, onda növbəti ikinci dəfə işə götürdüyünüz şəxsi siz mütləq də ki, sığorta edəsiniz. Mən əslində burada çox suallar gözləyirdim təşkilatlar tərəfindən. Amma bu belə olmadı. Çünki siz fonda gələndə tamam, niyə bu belədir, niyə elə olur, hətta bayaq Nurəddin müəllim də dedi ki, niyə qeyri-hökumət təşkilatları bu hesabatları götürür, fond götürmür. Sadəcə olaraq bircə şey demək istəyirəm ki, 5 il ərzində kimsə deyə bilməz ki, Gənclər Fondu qeyri-qanlı sənəd tələb etdi. Heç bir təşkilat deyə bilməz ki, mənim düzgün sənədimə, mən bunu açıq-aydın deyirəm və dediyim sözün arxasında dururam. Heç kim deyə bilməz ki, mənim düzgün təqdim etdiyim sənədi fond qəbul etmədi. Buna bizim heç bir ixtiyarımız yoxdur, heç bir səlahiyyətimiz yoxdur. Biz sadəcə olaraq qanunlara söykənirik və qanun çərçivəsində sizdən sənəd tələb edirik. Sizin qanunlara qarşı hansısa bir iradınız varsa, xahiş edirəm, onu Nazirlər Kabinetinə deyim. Fondun o səlahiyyəti yoxdur. Qanunlara müəyyən təqziblər və yaxud dəyişikliklər etsin. Üzr istəyirəm, sizin sualınızın cavab, əslində bu elə bir problemli məsələ deyil, o icbari sığorta məsələsi. Çünki doğrudan da o fondun, belə deyək də, Maliyyə Nazirliyinə ünvanlanmamışsınız, amma fondun da heç bir burada məsuliyyəti yoxdur. Çünki bu sırf sığorta şirkəti ilə sizi bağlayan məsələdir, təşkilatı, hansısa bir firmanı və s. Və orada bir məsələ də var. Məsələn, sığorta şirkətləri qeyd edirlər ki, o artıq qalmış aylar yoxdur. Onları siz təzədən müraciət əsasında geri qaytara bilirsiniz. Düzdür, orada elə bir vəsait yoxdur. 5 manat, 7 manat və s. çıxır. Amma hər hansı bir sığorta şirkətindən siz qalan vəsaiti, tutaq ki, il ərzində 2 dəfə layihə həvz olur, 3 ay, 3 ay. Məsələn, düşüb ilin birinci yarısına arada fasilə əmələ gəlir. Siz onu deyirsiniz. Yəni, siz deyirsiniz ki, burada bir uyğunsuzluqlar əmələ gəlir, mühasibatlıqda biraz çətinliklər yaranır və s. və s. Onu deyirsiniz. Mən başa düşürəm, sənədləşmə işində çətinliklər yaranır. Siz o vəsaiti geri qaytara bilərsiniz sığortadan və buna qadağa yoxdur qanunvericilikdə. Məktubla müraciət edirsiniz, həmin vəsaiti geri qaytarırsınız. Onu niyə qaytarmırsınız? Əslində, bir illik onu düz deyirsiniz ki, baxın, bu mövsümü iş başqa şeydir, əmək müqaviləsinə əmək qanunvericiliyi var. Yəni, indi bunu HR-lar daha yaxşı bilirlər, amma əmək qanunvericiliyinə görə 6 aydan tez siz heç məzuniyyət də hesablana bilməz sizə. Düzdür. Yəni, 6 aydan əgər 6 aydan tez siz əmək müqaviləsinə xitam verirsə, bizdə nətərdir? Əmək müfəttişində bildirişi göndərir, xitam verir, bildirişi göndərir, xitam verir. Bunun başqa yolu da yoxdur. Niyə görə? Qanun bu. Ən yaxşısı elə o əmək müqaviləsini bağlamaqdır. Ona görə də bu, belə deyək də, əslində layihə çərçivəsində bağlanmış müqavilə sayılır. Düzdürmü? Bu, ştat müqavilə deyil. Yəni, layihə çərçivəsində işə götürən və işə götürülən mövzusundan söhbət getirsə,
İşə götürən işə götürəni müvəqqəti işə götürür. Düzdür, müqavilə əsasında götürür və xitam verir, əmrlə xitam verir, işdən azad edir. Amma bu ştat işçi sayılmır. Ştat işçi başqadır. Ştat işçinin öz xüsusiyyətləri, onun məzuniyyət hesablamalıdır və s. və s. Bu təsərrüfat hesabı məsələləri var, digər məsələlər var. Amma mən sizə deyim ki, burada fondun heç bir məsuliyyəti yoxdur. Sığorta fond əslində qəbul edir o sənədi. Sənədi qəbul edir ki, bir dənə sənin sığortan olsun və s. Qanuna qalsa məsələn sosial müdafiə fondu da sizi belə deyim, araşdırsa, bəzən bir çox təşkilatların başına bunu gəlib. Məsələn, ona görə mən bayaq hörmətli Sevinç xanıma da o sualı verdim ki, sizdə o şəbəkə varmı, elektro əlaqələndirmə koordinasiya? Vergi ilə sosial müdafiədə o koordinasiya var. Məsələn, vergi baxır ki, misal üçün, bu yaxınlarda bizim belə bir hadisə olmuş. Vergi baxır ki, sən sosial müdafiəyə pul ödəmişsən, amma mənə 14% ödəməmişsən. Orada elə bir mizim, məsələn, yanvar ayının 10-da tutaq ki, layihə bitib. Orada elə bir rəqəm əmələ gəlir ki, iş günlər, bazar günlərini hesablayanda, bayram günlərində çıxanda o deməli ödəniş əmələ gəlmir. Ona görə də burada məsələn, bəzən sosial müdafiə fondu tələb qoyur ki, sən sığorta şirkəti ilə bir illik müqavilə bağlamısan. Elə vergi də belə tələb qoya bilər. Əslində bu düzgün deyil. Amma sığorta ilə bir illik müqavilə bağlamışsan, deməli belə çıxır ki, 12 ay ərzində sən ona əmək haqqı ödəyirsən ki, onun sığortasını ödəyirsən də, düzdür. Amma bizə hesabatı verirsən 3 aylıq, hesabatı verirsən, mövsümü hesabatı verirsən və ya toplam olaraq 6 aylıq. Niyə? Uyğunsuzluq əmələ gəldi. Bu, sırf sığorta şirkətinin səhvi də, onlar da, bilirsiniz niyə belə edirlər? Onlar öz başlarını baş ağrı vermirlər. Bağlayırlar sizlə müqavilə, deyirlər, yox, bizdə belədir normativ, biz bir illik müqavilə var. Onlarda əslində 3 aylıq da müqavilə olmalıdır, 6 aylıq da müqavilə olmalıdır, hər aya görə bir sığorta. Qaldı fondun o hesabatlıq məsələ yenə deyirik, biz burada kimisə ittiham eləməyə, kimisə günahkar çıxarmaya, yəni toplaşmamışıq. Burada məsələ nədən ibarətdir? Məyyən uyğunsuzluqlar görüləndə, məyyən, əvvələ laf çox idi da. Hamı da gəlirdi fondun üstünə ki, bax, niyə orada belədir, burada belədir? Sual çıxır da, insanlar sual vermək istəyir. İnsanın sual vermək haqqı var. Amma ona görə də mən o sualı görürsünüz, Maliyyə Nazirliyinin hörmətli nümayəndəsinə ünvanlayıram ki, bu xəzinədarlıqdan mı qaynaqlanan məsələdir? Fonda bu tələbi qoyur, QT Şurasında digər tələbi qoyur. Bu fondun günahı deyil, fond deyir ki, bizə belə tələb qoyulur. Xəzinədarlığa gedirik, bizə deyir ki, telefon danışıqlarını bu cür hesabatını verməlisən. O özündən çıxartmır ki, Şəfəq xanım və ya Elmar müəllim. Ya o deyir, mənə bu tələbi verir, mənə də bu tələblə hesabat istəyir. Amma şurada başqa tələbdir. Bax, mən bu uyğunsuzluğa görə bayaq sual verdim ki, mümkündürsə bunu bir formaya gətirin də. Yəni, onlardan da bu olsun, bunlardan da bu olsun standartlar. Mən sadəcə olaraq bir fikrə aydınlıq gətirmək istəyirəm. Çox üzr istəyirəm, vaxtınızı çox almayım. Biz burada heç bir donor təşkilatını müqayisə etmirik. Sadəcə olaraq bircə şey demək istəyirəm ki, kim nə cür işləyirsə, bu onun öz problemidir. Mən sadəcə olaraq bugün Gənclər Fondunu təbliğ eləyirəmsə, mən fondun mənafeyini düşünürəm və qeyri-qanuni heç bir sənəd kimsədən tələb etmirəm. Amma kim nə cür işləyirsə, onun artıq öz səlahiyyətində olan bir işdir. Mən bugün qanunlara söykənirəm, qanunlara əsasən bunu tələb edirəm. Kimsə tələb etmirsə, o artıq onun problemidir. Mənim səlahiyyətim yoxdur ki, nə üçün siz bunu tələb etmirsiniz sualını, ki, hansısa bir donor təşkilatına verin. Amma sadəcə bircə şeydə də buna tam əminliyimlə deyə bilərəm ki, qeyri-hükumət təşkilatları Gənclər Fondu yaranandan sonra iş öyrəndilər. Onlar bildilər ki, hesabat nədir? Sənəd yığımı nədir? Ümumiyyətlə, sırf təlimlərin hesabatını, sənəd formasında, maliyyət hesabatla yığılma formasını Gənclər Fondu yaranandan sonra bütün təşkilatlar bunu öyrəndilər. Bu, bir mənalıdır və danılmaz faktdır. Mən hamımızın adından Sevinç xanımızə təşəkkür edirəm. Bizim dəvətimizi qəbul etdiniz. Gənclər təşkilatlarının suallarını cavablandırdınız. Sizə də təşəkkür edirəm ki, gəldiniz. Sağ olun.